akşamınız hayır değerli kollegalar. Biz növbəti webinarımıza başlayırıq. Keçən dəfəki webinardan çox yaxşı feedbacklər aldığımız üçün yenə eyni strategiyada davam eləməyə qərar verdik. Klinika hallar üzərində bu həm maraqlı olur, həm daha yadda qalan olur, həm sıxıcı olmayan olur. Bugün tək deyiləm. Belə qərar gəldi ki, dietoloq Dr. Emin Hidayətli ilə bərabər webinarı apararaq epidemiya mövzusunda. Çünki mənim öz şəxsi praktikamda gördüyüm qədər, özüm də başda olmaqla kardioloqların bir çoxu epidemiyalı xəstələrdə pasientlərə diyet verilməsində, bunların hansı taktikanın izləməsində, yəni biz adətən epidemiya diyet dediyimiz zaman yağın tamamen kəsilməsi anlayırıq. Bunun içindəki porsiyonları, onların hesablamasından məlumatımız yoxdur. Onun üçün daha praktik olması üçün Emil Bey'den xahiş edildi, o da bizi kırmadı. Bugün bize çok değerli bilgiler paylaşacak ki, bence benim çıkışımı olsuz da çok işitmişik. Xüsusilə en son Profesör İsa Mustafayev epidemiya barəsində çok uzun webinar ve faydalı webinar elədi. Biz yine farklı olmak için hastalıklar üzerinden gitmeye karar verdik. Bu, bilirsiniz, prezentasiyalarda devamlı biraz yaşlı insanlar səhvlər aktarır. Bu ilk slaytımızda Emil Hidayətli Akumetika Plaza'da deyil, onu beri baştan söyleyeyim ve prezentasiyamıza başlayaq. Bu birbaşa mövzuya girmemek için aslında koyulan bir slayddır. Yani hiçbir elmi izahı yoktur. Wikipedia'da hiperlipidemiya nedir diye girdiğim zaman kolesterin ve trigliseritlerin artık olduğunu gösteren bir şey ve HBT'ler, burada gördüğünüz kimi neçə cür HBT'si var hiperlipidemiyanın. Bu statin ilk defa 1970-ci ilde 70-ci illərdə də 76-cı ildə kəşf edildi. Bir antibiyotik kəşf edilirkən penisilin analoqu bir şey. Bu xəstələrdə, daha doğrusu təcrübələrdə xolesterinin azaltdığı yolla çıxıb. Daha sonra ilk çıxan lovastatin idi ki, mən asistent olduğumda belə lovastatin yox idi o zaman. Ondan öncəki dönəmdə idi. Və 1994-cü ildə 4S araşdırması çıxdı ki, bu infarktdan ölüm faizini 42% azaltmışdı. Mən hatırlayıram o dönemleri, yani çok fantastik bir rəqəm idi. Onun için statinler elime çok sürətlə girdi. Burada statinlerin təsir mexanizmasını görürük ki, çok yaxşı bildiğiniz gibi hidroksibetilglüteral kvarreduktaz inhibitorunu fermentini inhib edirlər statinler ve bu şekilde de kolesterol sintezini, büyük bir sintez yolunu baskılayırlar. Ama burada gördüğünüz bir çox faydalı madde var ki, bunları daha sonraki slaytlarımızda da görəcəyik. Biz adətən statin deyirik, ama burada gördüğünüz gibi hal-hazırda çok istifadə edilmeyen niacin var, fibratlar var, statin var. Statin bildiğiniz kimi LDL-ni artırır, az bir şekilde LDL-ni artırır ve LDL trigliserit sintezinde bir balaca azalttığını söyleyebiliriz. Statinler hakkında birçoğumuz etraflı bilir ki, burada dikkatimizi çekmesi gereken iki tane şey var. Bunların hidrofilik ve lipofilik olmağı, çünkü bu yan təsirlerinden tutun, təsir mexanizmine kadar çok təsir edir. Hidrofilik rozuvastatin ve pravastatindir ki, bu sebeplerden de hem diğerlerinden farklı olarak sadece hepatiktir, buradan da atılırlar. Bu təsirler bundan çok önemlidir. Yani, hal-hazırda pravastatin dünyada çok istifadə edilmediği için, elimizde praktik olarak tek hidrofilik statin, rozuvastatindir. İlk eğitimimize başlayaq. 52 yaşlı bir kişi xəstə. Bir il əvvəl non-sistemi bizə müraciət etmişdi. LH-sində 90% lezyonu vardır və bu müdaxilə edilib, perkutan koroner müdaxilə edilmişdi bu xəstəyə. Sirkonfleksində 40% darlığı var və xəstə təqib edilir. Xəstənin daha sonraki təqiblərdə LDL xolesterini 110'dur, HDL kolesterin çok aşağıdır, 26'dır, trigliseridi 150'dir, qənaətbaxşdır. Həmin Avropa Kardioloji Cəmiyyətinin 2019-cu ildə çıxartdığı dislipidemiya üzərinə, müalicəsi üzərinə rəhbər tövsiyəyə baxalım. Məqsədimiz nədir? İkinci il qorunma. Xəstəmiz hansı qrupdadır? 100'ün üstündədir LDL. Yəni burada gördüyünüz kimi çox ciddi həyat tərzi dəyişiklikləri və ciddi dərman müalicəsi eləməli, yəni xəstəmiz bu qrupdadır. Bu da hansı hədəfi tutdurmalıyıq bu qrup xəstələrdə gördüyünüz kimi? Bu qrup xəstələrdə bizim xəstəmiz yüksək risk qrupundadır. İndi bunun skorlamasını burada verib sizi yormaq istəmədim açıqcası.
Hedefimiz ikinci qoruma üçün LDL-nin kısa müddətdə bazal dəyərindən 50%-dən daha çox salmaq və LDL xolesterini 55 mg desilitriyə salmaq da hədəfimiz. Rəhbər tövsiyənin bizə tövsiyə elədiyi şey budur. Xəstənin anamnezinə gəlincə, xəstə rozvastatin 40 mg keçildi, təkrar lipid kontrolu edildi xəstəyə. Xəstənin LDL-si 55 olmasa da 59 oldu. Yəni, qənaət bəxşdir və 3 ay kimi qısa bir müddətdə yoxlanılmışdır bu dəyər. Və düşünürəm ki, bir neçə ay sonra bu dəyər daha da aşağı olacaq. Amma HDL dəyərimiz 25-dən 29-a çıxıb. Yəni, HDL neyiniyək? Sual budur. Xəstə bu şəkildə mi davam edək, yoxsa HDL-ni artırmaq üçün bir müraciət edəm. HDL normal dəyərləri nədir? HDL bildiyiniz kimi xolesterini periferiyadan qaraciyərə daşımaq üçün olan bir böyük molekullu xolesterindir, böyük tansiyonu və qadınlarda istənilən səviyyə 50 mg desilitrin üstündə olmağı, kişilərdə 40-ın üstündə olmağı arzu edilən şeydir. HDL-ni yüksəltmək üçün non-farmakolojik vasitələr var. Bunların başında təbii ki, eksersiz gəlir, idman gəlir, aerobika gəlir. Aerobika dediyim zaman burada mən əslində idmanı nəzərdə tuturdum ki, 5-10% artım azalda bilər. Bu önəmlidir. İkinci, çəki azaltma. Hər 1 kilo azaldığı zaman 0,35 mg desilitrə HDL artır. Yəni 10 kilo versək 3,5. Yəni çox sürücü bir artışdır, amma bu önəmlidir. Bunların hamısının üst üste gəldiyimiz zaman topladığımız rəqəm bir 10 səviyyəsində olur ki, bu çox ciddidir. Xəstələrin siqaretdən imtinası nə qədər önəmli olduğu burada görsənir və az miqdarda alkoqol qəbulu HDL xolesterini artıra bilər. HDL-i yüksəltmək üçün farmakolojik vasitələr varmı? Mən Azərbaycana gələndə də niyəsin, yəni vitamin B-12 üçün heç 2003-dən bəri heç tablet zaten yoxdur, paraşok şəklində idi dünyada, amma biz asistentkən niyəsinin paraşoklarını istifadə edirdik. Yarım qramlıq paraşokları vardı ki, gündə 3 və ya 4 ədəd istifadə edirdik bunları. Çox ciddi HDL artırırdı. HDL-i %15-30% artırırdı. Amma daha sonra göstərəcəm sizə bunların şəhərləyib yaramadığını. Fibratlar var, bilirsiniz ki, xüsusilə də bizdə fenofibratlar HDL səviyyəsində 15% artışa səbəb olur. Statinlər çox az miqdarda 5-10% səbəb olur və bir də kolesterol, ester, transfer, protein doza bağlı 100%-dən çox HDL xolesterini artırır. Bu, CETP ilə əlaqədar antagonist azaldır, daha doğrusu bunun antagonistləri müsbət təsir edir. Bunun haqqında sizə danışacağım. İndi burada aparılan çalışmalar var, MH çalışması var ki, HDL-i yüksəltmək üçün HDL-i yüksəltmək üçün niyəsin istifadə ediblər bunlar? Niyəsin plasebo ilə müqayisə edirlər? Əslində, AIM-HIGH trialda niyəsin bilirsiniz ki, istifadə edildiyi zaman flaşik verir və bunu alan xəstələr plasebo almadığını, çünki bu xəstələrə hər şey izah edilir, başa düşülürdü. Sırf bu yüzdən plasebo dediyimiz qrupdakı xəstələrə də çox kiçik miqdarda flaşik olsun deyə niyəsin verilib. Bu çalışmanın tənqidlərindən biri də ondan ibarətdir ki, zaten kontrol qrupunda da niyəsin alıb xəstələr kiçik doz olsa da və aradakı fərq burada çox ciddi bir fərq vardı. HDL-i effektliliyi barədə o rəqəmlər 28-32% bir şeylər yadında. Yəni, çox kiçik bir rəqəm fərqi var ki, paylaşdırılırdı. Bu HPS drive-da isə niyəsinin flashingini qarşısına almaq üçün fərqli bir molekulla, yəni bunun antidodu ilə bərabər verirlər ki, yan etkisini qarşısına almaq üçün, amma heç bir çalışmada kardiovaskular hadisələrdə statistik önəmi olmadığı göstərildi. Bu, bir ara bizim camiyə, kardiologiya camiyəsində çox böyük bomba kimi düşmüşdü ki, CETP inhibitorləri, çünki bunları görəcəksiniz, bu inhibitorlər 4 dənə var, bunların hamısıyla da çalışma aparıb, bunlardan torsitrapib ilə aparılan çalışmada HDL səviyyəsi %100%-in üstündə, %38 filan dərəcədə artma olur, amma burada gördüyünüz kimi, major kardiovaskular hadisələr, atorvastatin alanlarda daha azdır. Yəni, bu, without-dur. Onu qarışdırmayaq. Yəni,
mortalitenin aslında artırdığı ortaya çıktı. Yani atorvastatin tek CETP inhibitörleriyle beraber istifade edildiğinden daha değerlidir. Mortalitenin artırdığı için tercih edildi. Başka bir çalışma da var tabii ki. Dalcetrapib'le. Bu da yine CETP inhibitörüdür. Burada da yine HDL kolesterolini 100%'in üstünde artış gösterse de neticelerde hiçbir farklılık olmadı. Burada ne kadar artış olduğunu görürsünüz. Yani çok HDL seviyesi 45'lerden 45 de değil. Burada çok küçük değerlerden çok yüksek değerlere kadar kalktı uzun müddet ərzində. Buradaki değerler 30'lardan 60'lara kadar kalktı. Ama LDL kolesterol seviyesinde hiçbir fark olmadı. Bunun için de burada ciddi bir fark izlenmedi. Bir başka çalışma vardı ki, bu 2017-ci ilde tamamlandı. Bu biraz neticesi diğerlerinden daha iyidir. Burada anazetrapib istifade edildi. HDL seviyesinde 104% artırılmasına bakmayarak, LDL seviyesinde 117% azalma izlendi. Burada majör kardiyak hadiseler MACE 90% azaldı. Ama bu azalma LDL kolesterolün azalmasına bağlandı. Yani bunun HDL ile bir alakası yoktur. O yüzden burada ki çalışmalarda fibratlar, ister niyasinler olsun, ister de CETP inhibitörler olsun, HDL seviyesine artırsa da hastalarda bir faydası olmadığı için biz de bu yüzden hastaya non-farmakolojik tövsiyeler verdik. Ve yine dediğim gibi randomize kontrollü çalışmalarda bu ispat edilmediği için bunu verdik. Bizim hastamızda HDL seviyesi 110'dan 59'a düştü. HDL seviyesi 26'dan 29'a düştü. Biz hastaya az sonra diyet barada da Emil Bey koşulacak hemen bu slayttan sonra biz hastaya aerobik idmanlar, sigaretin terk edilmesi, canı istediğinde çok küçük miktarda alkohol kabuluna icazə verdik. Artık bu yolla devam etmeye karar verdik ve burada hastaya diyet ve yaşam tarzı barada sözü Emil doktora veririm. Buyurun Emil Bey. Teşekkür ederim Zeyir Doktor. Akşamınız hayır bütün değerli hekimler. Bir daha davetiniz için teşekkür ederim. Ve sözünüze kuvvet olarak burada yaşam tarzı, fiziki aktivlik çok önemlidir. O barədə ilerleyen dəqiqələrdə de mən məlumat vereceğim. Şimdi ise sırf qida kolesterinlerinin orqanizmdə HDL-LDL-yə təsirinə ait tədqiqatlarımız nə deyir? Tədqiqatlarda kifayət qədər son 10 illiyi əhatə edən tədqiqatlar var ki, qidada daxil olan qida kolesterinleri hesabına orqanizmdəki lipid sintezinin, dislipidemiyanın kifayət qədər müsbət tərəfə doğru irəlilədiyini göstərir. LDL-nin enməyini və xüsusilə nisbətən daha çətinlik törədən HDL-nin qalxmağına belə birbaşa təsir edən çalışmalar olub ki, sırf qida hesabına, daha konkret desəm, əksər kardiyologların da hələ də ehtiyatla yanaşdığı yumurtanın sarısı məsələsi və ya ümumi yağlar, yağların içində növbəti slaylarda doymuş-doymamış olan yağlardır ki, ilk olaraq onu xatırlatmaq istəyirəm ki, HDL-nin, LDL-nin normalda belə orqanizmdə sintezi üçün mütləq xam mal olaraq faydalı yağlar verilməlidir. Faydalı yağlar haqqında da xəbər verəcəm və bunlardan biri də yumurtanın sarısında olan qida xolesterinləri və xüsusi komponent lipidləri aid olan lesetindir və ya xolindir ki, bunlar birbaşa çalışmalarda göstərilib ki, yəni yumurtanı sarılı ilə yeyən kardioloji qrup pasiyentlər, yəni dislipidemisi olan pasiyentlər və sarısız yalnız yumurtanın ağını yeyənlərdəki çalışmalar tam yumurtanı yeyənlərdə daha yüksek HDL-nin qalxdığını göstərir və bu hiss olunacaq dərəcədə fərqlənir. Növbəti slayt zəhmət olmasa. Və növbəti slaytda mən sizə daha əyani və praktik olsun deyənə sonrakı slaytlarda ümumiyyətlə tövsiyələr də olacaq diyet baxımından. Burada biz bölsək ki, nəyin hesabına HDL-LDL nisbətini nizamlaya bilərik, LDL-nin düşüb də HDL-nin qalxmağına. Burada sözsüz ki, qida lifləri böyük rol oynayacaq. Qida lifləri dediyimiz kompleks karbohidratlar, lif sayılan selülozadır, legnindir, pektindir. Bunları biz tam taxıllılardan, kəpəkdən, paxlalılardır, çərəz qrupudur, meyvə tərəvəzdir. Ən çox tərəvəz haqqında ayrıca yenə danışacağım. Lesitin dediyim, bak yumurtanın tərkibindəki lesitin, xolin, ayrıca fosfor tərkibli komponentlər, yəni yenə də görürsünüz soyadır, qarabaşaqdır,
lobyadır, avokadadır və bu qidalar HDL-nin yüksəldiyini çalışmalarda göstərir. Növbəti slaytda rasionumuza metiyaninin çox böyük rolu olur. Metiyanin amin turşusu və metiyaninlə zəngin olan, metiyanin amin əvəz olunmayan amin turşularından biridir. Və endogen lisitinin, xolinin və HDL-nin sintezini birbaşa artıra bilən amin turşusudur. Metiyanin də yenə də yumurtanın, yəni zülallı qidalarda, bu səfər yumurtanın ağında, buğda cücərtilərində bitki zülalı olaraq, sonra badamda, soya zülalında, noxudda, qızıl balıqdır, kəsmiyin özüdür, kifayət qədər metiyaninlə zəngindir. Bunu rasiona qatmaqla HDL-nin sintezini artırmaq olar. Növbəti slaytda artıq bizim burada həndə haqqında bir xeyli danışacağım doymamış yağlar olacaq. Doymamış yağların mövzusuna keçmədən daha bir slaydımızı da göstərək və mən həmən yağlar haqqında danışım. Növbəti slaydda əksəriyyətinizin bəlkə də preparatlar şəkildə təyin etdiyi B5, PP vitamini, B2. Mən hal-hazırki slaydda bu vitaminlərin qidaların tərkibindən biz yenə də ala bilirik və həmin qidaları rasiona daxil etməklə, bu vitaminlərin orqanizmə girişini təmin etməklə yenə də biz HDL-nin artımına aşağılı lipidlərin isə azalmasına səbəb olur. Növbəti slaytda mən artıq sizə daha önəmli olan və daha çox sorğulanan yağlar haqqında danışacağım. Əslində yumurtadan başqa bütün bu orqanizmdə lipidlərin sintezi üçün növbəti slayt zəhmət olmasa, HDL-nin və ya LDL-nin aşağı inməsi üçün bizim orqanizmdə mütləq şəkildə yağlar lazımdır. Yağlar enerji mənbəyidir. Mən sonraki arada slaytlarda ümumiyyətlə sutqalıq enerjini biz nədən alırıq və burada yağların payı nədir, onu ayrıca deyəcəm. Amma ilk olaraq bilməliyik ki, bizim yağımızın 1 qramı bizə 9 kilokalori enerji verir. Və bu enerji ümumiyyətlə bizim sutqalıq enerji tələbatımızın ortalama ən azı 30%-ni düşür. Mən sizə indi dediyim bu misal sonrakı slaytlarda da göstərəcəm. Standart Amerikan diyeti və ya sağlam qidalanma kimi tanıdığımız karbohidrat, yağ və protein bölgüsündə 30% həmişədən tarixən yağın payına düşür. Bu 30%-ın da 3-də 1 hissəsi doymuş yağların, 3-də 2 hissəsi doymamış yağların payına düşməlidir. Mən sonradan daha detallı bir ölçü saymaq üçün də porsiya olaraq da sizə nümunələr göstərəcəm ki, hər bir kardioloq özü belə istəsə bunu əyani şəkildə edə bilsin. İndi mən sizə yağların necə istifadə olunması çox önəmlidir. Doymamış yağlar, ümumiyyətlə doymuş da doymamış yağlar da soyuq halda istifadə olunursa bu kifayət qədər dəfələrlə üstün olur. Çünki yağların temperatur çevrilməsi, trans yağların, yəni istiyə məruz qalan yağlar trans yağlara çevrilə bilir. Trans yağlar, izomerlər, o quruluşu dəyişir, karbonlara birləşən hidrogenlərin fəza quruluşu dəyişir və bu yağlar artıq birbaşa ürək-damar sisteminə və ümumiyyətlə bir sıra digər fəsadlara gətirib çıxarıla bilir. Amma genəldə bildiyimiz yağları soyuq halda yeməyə daha yəni zəruridir, soyuq halda yemək və bu baxımdan doymamış yağlar, bitki yağları xüsusilə yalnız soyuq halda yeyilməlidir və buradan həmən bir mesajımı verirəm. Əgər kimsə yağda nəsə bişirmək məcburiyyətindədirsə, mesaj belədir, optimal mesaj. Yağlarda bişirməmək şansımız varsa, heç yağları qızdırmayaq. Yox, kimsə qayğanaq eləmək istəyirsə, konkret misal olaraq, bunu doymuş yağda edəcək. Doymuş yağda dediyimiz kərə yağı və ya nehrə yağı və ya bunun da daha üstünü hətta kərə və ya nehrə yağını götürüb əritsəz, siz əritməklə ondan kazini də çıxar, daha faydalı tam yağ ala bilərsiniz. Növbəti slayt zəhmət olmasa. Yağların quruluşunu vizual bir daha görmək üçün doymuş-doymamış yağlar, doymuşların biz payını 3-də 1-də saxlayırıq. Buna aid sonradan yenə sizə slayt verəcəm. Yəni 3-də 1-dən artıq istifadə olunması tövsiyə olunmur və nəyə görə? Çünki doymuş yağlar orqanizmdə kifayət qədər uzun zəncirli doymuş yağlar saxlayır. Bunlar da orqanizmdə LDL-nin, total xolesterinin artmasına keçid rol oynaya bilir. Amma doymuşların arasında qısa zəncirli doymuş yağlar var ki, qısaca adını çəkəcəm, bayaq dediyim kərə yağı, keyfiyyətli kərə yağı və süd yağları, qaymaqdır və ya yəni südün üzündən yığılan qaymaq, kəsmik və xüsusilə burada əhəmiyyət kəsb edən kokos yağıdır ki, onun da tərkibində doymuş yağ olmasına baxmayaraq, amma qısa zəncirli doymuş yağlardır. Onlar hipoxolesterinemik
effektə malikdir. Yerdə qalan böyük qrupu doymamış yağlar təşkil edir və biz sırf orqanizmdə HDL-nin artmasını görmək istəyiriksə, doymamış yağlardan geniş istifadə etməliyik. Doymamış yağların iki qrupu var. Yəni trans yağını oxora səhifən düşüb, mono doymamış və poli doymamış. Mono doymamış, yəni azını doymamış yağlar orqanizmdə sintez oluna bilir. Bunların ən bariz nümunəsi omega 9 yağıdır. Və omega 9 orqanizmdə də sintez oluna bilir və biz bunu bol-bol zeytun yağından ala bilirik. Soyuq, sıxım, sızma zeytun yağı və kardioloji tövsiyələrdə American Heart Association hətta tövsiyələrində protokola girməsə belə günə 2 korek qaşığı miqdarında bu təqribi 20-25 qram çiri 30 qrama qədər sızma zeytun yağı edir, tövsiyəsi var. Statistik olaraq sizə deyim, gələcək slaytlarda bugün sizə ən sağlam diyet baxımından, yəni lipidləri nizamlamaq üçün Aralıq dənizi diyetini də misal çəkirlər və orada bilin ki, orta statistik bir Yunanlı mı, İtalyalı mı, Aralıq dənizi bölgəsinin sakini bir günə 4-5 xorey qaşığına qədər sızma zeytun yağı alır soyuq halda və bu diyeti incələyərkən bunun da səbəblərindən biri kimi göstərirlər ki, o qrup ölkələrin ürək damar problemləri azdır. Amma daha önəmli və HDL-ni qaldırmaq üçün doymamış deməli poli doymamış yağlardır ki, burada gördüyünüz kimi 2 omega 6 və omega 3 var. Növbəti slayda zəhmət olmasa keçsək, biz omega 6 və omega 3-ün normalda yaşıl cədvəlin haşiyənin içində göstərilmiş nisbət 1 pay omega 3-ə 6-10 paya qədər omega 6 icazəlidir. Və bugünkü reallıqda bizim qida tərzimiz, qlobal diyet və omega 6-nı özündə saxlayan böyük miqdarda yağları istifadə etməyimiz, xüsusən də burada təhlükəli və bu baxımdan lipid profilini də dəyişə bilən əks tərəfə omega 6-nın ən böyük mənbəyi qarğıdalı yağı və günəbaxan yağlarıdır. Bax, bu yağların və yanaşı işlənmiş qidaların, unlu məmulatların, onların da tərkibində omega 6-nı alırıq. Böyük miqdarda kütləvi istifadəsi, insanların marketlərdən filan hazır qidalara, fast foodlara və s. meyilli olması Bugünkü reallığı qırmızı gördüyünüz omega 6-nın 30, hətta bəzi tədqiqatlarda 40 paya qədər artdığını göstərir. Bu da orqanizmdə ciddi lipid pozğunluğundan, ümumiyyətlə, xroniki iltihaba gətirir və tövsiyə olunan metabolizmi nizamlayan tövsiyələrdə omega 3-ü artırıb omega 6-nı azaltmaq tövsiyəsi var. Və növbəti slaytda mən fürsətdən istifadə edib bir də yadınıza salmaq istəyirəm, biokimiyadan omega 6-nın sol tərəfdə görəcəksiniz və omega 3-ün sağ tərəfdə metabolik keçidini görsək, yəni normal fiziologiyadan dediyimiz normada omega 6-nın olması orqanizmdə proinflamator sitokinlərin, yəni interleukin 6, interleukin 2, trombaksanlar, leukotrienlər və s.-nin ifrazına səbəb olur ki, bu da iltihab zamanı orqanizmin cavab reaksiyasını sürətləndirir. Amma Bayaq dediyim slaytda, qırmızı aşağıda gördüyümüz omega 6-nın aşırı miqdarı bugün iltihabın aşırı artmasına və sağ tərəfdə görürsünüz ki, tam onun əksinə olaraq omega 3 isə anti-inflamator faktorların sintezinə səbəb olur. Və növbəti slayda diqqət yetirsəz, omega 6-nın və digər komponentlərin, yəni xroniki iltihabın artmasına bugün qatqı verən məqamlardan biri səhif yağların istifadəsidir. Bax, niyə bunun üzərində dayanıram? Biz yağları istifadə edin deyərkən, İnsanlar qaçır, misal üçün, ən çox soruşulam ki, marketdən qızartmaq üçün yağ, bitki yağları alır. Bunlar dediyim xüsusiyyətən, onların içində omega 6-nı bol-bol alacaqsınız. Mənim dediyim, omega 6-nın da artması bütün bu şəkildə gördüyünüz kardiovaskulyar xəstəliklər başda olmaqla o səssiz iltihab nəzəriyyəsi, bütün xəstəliklərin və xüsusilə də ürək damar sistemi, damarlar, damarların intiması, xroniki iltihaba ən həssas 3 orqan sistem desək, ürək damar, damarlar, oynaqlar və dəridir. Bunu da tədqiqatlar əyani göstərir. Və sırf omega 6-nın artması, omega 3-ün defisiti bu xəstəliklərin başda ürək damar olmaqla artımına gətirir. Və bunların da əksəriyyətini biz ürək damar xəstəliklərində yanaşı gedən komorbitilər kimi görürük. Növbəti slayt zəhmət olmasa. Və növbəti slaytda dediyimin birbaşa ürək damar, damarların intimasına təsiri və dediyim kimi omega 3-ün bu baxımdan qidada artırılması xroniki iltihabın aşağı salınmasına, iltihab faktorlarının azaldılmasına, o cümlədən lipidlərin
yüksək sıxlıqlı lipidlərin sintezinin artmasına, aşağı sıxlıqların isə xaric olmasına, azalmasına gətirib çıxardan çox ciddi görünən dəyişikliklərdəndir. Növbəti slaytda mən qida tövsiyəsində birbaşa vermişəm. Omega 3-ü artırmaq istəyiriksə, bu yağlı qızıl balıqdır. Sözsüz ki, burada dediyim qida tövsiyələri mən nəzərdə tuturam bu qidanın keyfiyyətlisi. Yəni, vətəqə üsulu ilə böyüyən qızıl balıqdan getmir söhbət. Bilmirəm, bunu eşitmişsiniz, bəlkə də bilirsiniz. Vətəqədə balıqları nə ilə bəsləyirlər? Orada da balıqlara taxıl qrupunun qarğıdalı taxıllar filan, yenə də omega 6-lı qidalar daha çox verilir və elə balığın tərkibində omega 6 yağı olur, omega 3-ün yerinə. Amma biz təbii dəniz balığından, okean balığında omega 3 var, katan toxumu və onun yağı omega 3-ün ən birinci mənbəyidir, ən başlıca, ən zəngin mənbəyi. İkinci yerdə qoz yağıdır, chia yağıdır və bunlardan da başqa yenə də əgər ehtiyac olarsa omega 3 müxtəlif, yəni kapsulları kimi qilad əlavələrindən də istifadə edə bilərsiniz. Amma şəxsi təcrübəmdən və yüzlərlə pasiyentə əhatə edən artıq bu illərdə yağların, xüsusilə də omega 3-lü katan toxumu yağının bir günə 2 xörək qaşığı qədər rasiona daxil edilməsi kifayət qədər lipidlərin normallaşmasına gətirib çıxarda bilir. Zaten toplumda mən hər keysdə müdaxilələr edərək sizə yekunda kompleksdə bunu edirik. Amma daha maraqlı olsun deyənə hissə-hissə böldüm. Bu çıxışımda sırf yağların qatqısı, qida xolesterinin, yəni qidada yağların alınması orqanizmdə faydalı HDL-nin sintezinə müsbət təsir göstərir və tam əksi biz yağları almırıqsa orqanizm məcbur olub qara ciyərdə karbohidratlardan bunları sintez eləməyə başlayır və bu da həm trigliseridemiyalara, həm qara ciyər pillənməsinə gətirir ki, bunu da növbəti keyslərdə deyəcəm. Məncə, bir də son slaydımız olacaq burada, Üzeyir bəy. Bu yağlara olan ümumiyyətlə kardioloji camiyə tərəfdən inamsızlıq və ya yəni protokolla bu əks gəldiyinə görə yağlar istifadə olmasın. Protokollarda hətta bu cümlələrin tövsiyələrdə oturması, kardioloji tövsiyələrdə ki, görünən ətdən piyi belə soymaq, toyuğun dərisini filan ayırmaq. Bu əslində 2018-ci ildə aktiv şəkildə üzə çıxan, əslində 2017-də Lancet-də vardı, Pure tədqiqatı var idi. Mən bu tədqiqatı əksər kardioloqlarımızda əminəm 2018-ci il ESC-nin Münxindəki o böyük illik elmi toplantısında bu tədqiqatın həyata keçirənlər çıxış elədi və həmin kongresdə ən çox yadda qalan hadisələrdən biri oldu. Tədqiqatda 135 minə yaxın insan 7 ildən bir az artıq kardioloji, belə deyim, pasiyentlər cəlb olunmuşdu və bu müddət ərzində orada ölüm halları da oldu filan. Yekun olaraq tədqiqat nə dedi? Yağın istifadəsi, tədqiqatın sırf məqsədi yağların, karbohidratların istifadə nisbəti idi. Proteinlərə baxmırdılar, sırf yağ və karbohidrat nisbəti və tədqiqat nəticə olaraq göstərdi ki, yağların yüksək səviyyədə qəbul edilməsi, doymuş və ya doymamış heç orada ona baxmırdılar. O suallar orada dəfələr də verildi. Bu tədqiqat doyub doymayan, heç o nisbəti belə cavablandıra bilmədi müəlliflər. Çünki dedi, biz ona heç baxmamışıq. Sadəcə yağlar alınırsa ölüm riskinin aşağı olması göründü. Və həmən ikinci punkt, bu bir-birinə əlaqəlidir. Yüksək karbohidrat qəbulu, yəni diyetin, sutqalıq rasionunun, enerji tələbatının 60%-dən çox olması, karbohidratın hesabına olması ölüm riskini yüksəldir. Sanki bu birinci və ikinci punkt bir-birinə zidd görünür, amma burada sizə sonrakı slaytlarda göstərəcəyim. İki makronutriyentdən karbohidrat və yağ. Karbohidratı artırdıqsa deməli yağı azaltmış ki, karbohidrat artır. Amma birinci punktdakı yağı çox yeyənlər istər-istəməz onların şansı yoxdur ki, fiziki olaraq karbohidratı o qədər faiza qaldırsınlar və buradan da bir-birindən çıxır. Yağı normal qəbul etdikcə, sənə tövsiyə olanları minimum 30 və üzəri qəbul edərkən sutqalıq rasiondan, sən artıq karbohidratı o faiza çıxarda bilmirsən. Çünki bunun zülalı da var. Və burada daha bir nəticəyə gəldilər. Tədqiqatın müəllifləri o ümumi tövsiyələrdəki 30%-dan az olsun yağda, bunun doymuş payı 10%-dan az olsun, bunu təsdiqləmədi və ümumiyyətlə bu tədqiqatdan sonra tədqiqatın daha bir hədəfi polidoymamış yağ turşularını artıranlarda daha üstün nəticələr görürdülər. Həm lipid spektrinin, həm ümumiyyətlə ürək damardan gələn risklərin. Yəni bu tədqiqatdan sonra əslində yaxın illərdə kardioloji protokolların yağa olan münasibətin dəyişilməsi ciddi şəkildə müzakirə olunur və gözlənilir. Və buna dair yenə növbəti məqamlarda mən əlavə edəcəm. Hələlik çox sağ olun, Üzeyir bəy, sizə ötürürəm sözü.
Çox sağ olun, Ümit bəy. Çox maraqlı, bizim üçün tərs bir çıxış oldu. Gözlənilməyən, amma reallıq budur. İkinci xəstəmiz 55 yaşlı bir qadın xəstədir. Birinci xəstə biraz uzun çəkdi. Çalışacağım ki, sürətlə keçək. Bir il əvvəl kanarangioplastika olub, xəstə transitor işəmik ataqla müraciət edir. Baxmayaraq ki, kilo antiplatelatı var və statin alır 20 mg. Təbii ki, mənim ən çox qorxduğum bu və pratik həkimlikdə də çox istifadə edildiyim holter var. Səhərici aritmi epizodlarını öncədən yaxalamaq istəyirəm və bunları yaxaladığım zamanda da soru birin üzərində isə mütləq antikoagulant başlayaram bunlara. Afi epizodu qeyd edilmədi. Xəstədə atrial fibrilasyon yox. Xəstənin ekokardiografiyasını elədik. Gördüyünüz kimi boşluqlar normal, tromb yox. Sol atrial appendiksimiz normal, yasemiz tam. Xəstəni müayinə etdiyimiz zaman sol karotisində bir küy eşitmişdik. Onun üçün bir karotis doppler etdik və xəstənin karotisində çox ciddi bir daralma tapdıq. Xəstənin lipid profili LDL xolesterinimiz 82-dir. HDL-imizdə qadın olmasının nəzərə alsaq 50-nin üstündə olmalıdır. Amma 46-dır, qəbul edilə bilən bir dəyərdir. 82 belə götürdükdə bir çoxumuz üçün qəbul edilən bir dəyərdir. Amma buradakı hədəfimiz nədir? Yəni bu xəstənin bu dəyərləri bizi qane etmir. Buradakı hədəfimiz bu xəstədə bir il əvvəl müdaxilə edilən xəstəyə 2 il ərzində eyni sistem olması gərəkmir. Yəni koronar olması gərəkmir. Başqa bir damar problemi varsa, burada LDL xolesterin səviyyəsini 40 mg desilitrə düşürtmək lazımdır. Onun üçün də biz atorvastatin dozunu 40 mg-a yüksəltdik. 3 ay sonraki təqibdə LDL xolesterin səviyyəsi 71 oldu. Belə götürdüyümüz zaman bu yenə bizim 2019-dan öncəki rəhbərliyimizə görə qayət qəbul edə bilən bir dəyərdir. Amma rəhbər tövsiyədir və bu nəticə bizi qəbul eləmir. Onun üçün rəhbər tövsiyə burada nə bizə yol göstərir ki, bu xəstələrdə maksimum tolerə edilə bilən statinə baxmayaraq ezetimib əlavə edilməsini tövsiyə edir. Burada biz dərmanı dəyişdik açıqcası. Atorvastatinin 40 mg-dan 80 mg-a çıxılması, bilirsiniz ki, çalışmalar var ki, 8-lər və yaxud 6-lar deyilir bunlara ki, 20 mg-dan 40 mg-a çıxdığınız zaman LDL xolesterini düşürtmə faizi 6%-dir və ya da 8%-dir. 40-dan 80-ə çıxartdığınız zaman da yenə də bu faiz 6 və ya 8%-dir. Yəni, xəstəmizin xolesterinin 71 olduğunu nəzərə alsaq, bunun təxminən 6 və ya 8%-ni düşürtdüyümüz zaman bu 65 və yaxud 64 rəqəminə gəlir ki, bu bizi qane etmir. Onun yerinə biz ezetimibli bir kombinasiya başladıq. Rozvastatin 20 plus ezetimib başladıq burada və 3 ay sonra xəstənin LDL xolesterini 47 ilə gəldi bizə. Niyə ezetimib başladıq? Bildiyiniz kimi rozvastatin qaracada xolesterin sintezini inhib edir. MG-koareodiktaz olaraq ezetimib isə nazik bağırsaqdan xolesterin absorpsiyasını əngəllir. Burada Explorer çalışmasında gördüyünüz kimi rozvastatinə əlavə ezetimib verdiyiniz zaman 57-dən 169, yəni 70% qədər daha əlavə toplamda bir düşüş əldə edirik xolesterin səviyyəsində. Burada isə həm ezetimiblə bərabər rozvastatin və simvastatin, bilirsiniz, dünyada bunun sadəcə rozvastatin və atorvastatin olduğunu mən bilmirəm. Simvastatin və rozvastatinlə kombinasiyası var ezetimibin. Burada bütün qruplarda həm rozvastatin, həm də simvastatin qruplarında normal müalicəyə əlavə, monoterapiyaya əlavə edilən ezetimib xolesterin səviyyəsini daha artıq düşürdür və bu barizlik rozvastatin qrupunda daha barizdir. Xüsusilə rozvastatin 20 plus 10-da. Bu qrafik mənim çox sevdiyim qrafikdir. Əslində, rozvastatinin nə qədər effektiv olduğunu görsədir. Burada gördüyünüz rozvastatindir. Atorvastatin mavi rəngdə, pravastatin xolesterinin düşürücü təsiri ən azdır. LDL-dəki düşüş səviyyələrini görürsünüz ki, 20 mg rozvastatin 50-lərdən daha çox xolesterinin düşürtdüyü halda, 80 mg-a qədər atorvastatini çıxartdığımız halda onunla eş dəyər xolesterinin düşürtmə səviyyəsi var. Onun üçün də
biz bu xəstəyə rozuvastatin 20 mg plus ezetimib əlavə elədik və gördüyünüz nəticəni aldıq. Xolesterinin çox düşməsi zərərlidirmi? Bir neçə çalışma da deyəcəm şəkil olaraq sizə. Lipidlərin orqanizmdakı funksiyalarına bir təbii ki, hüceyrə membranının tərkib hissəsidir ki, bu çox önəmlidir. Steroid sintezi bizim bədənimizdə çox önəmlidir. Hormon sintezi, öt turşusunun prekursor olması və son vaxtlar çox gördüyümüz vitamin D əksikliyinin səbəblərindən biridir bizim statinlər. Onun üçün mən açıqçası rutin vitamin D yoxlanılmasını tövsiyə edəcəm. Yəni, buradan başa düşüldü ki, xolesterinə ehtiyacımız var. Bu başqa bir slaytdır. Xolesterinlərin yan təsirləri. Xolesterin əldə edilənə qədər, xolesterini burada, xolesterinin və onun digər yan məhsullarının nə qədər faydalı olduğunu göstərən bir çalışma qrafikdir ki, burada hüceyrə membranından tutun da kalsium hüceyrə böyüməsi, kalsium ifrazına apoptozun əngəllənməsinə qarşı bir çox yan faydalı təsirlərdən bizi qoruyur. Onun üçün LDL xolesterinə ehtiyacımız var. Yəni LDL xolesterin açıqçası bizə lazımlı olan bir şeydir. Amma qaydasında LDL xolesterin 70-130 arası həqiqətən normaldırmı? Yəni bu belə mi olmalıdır? Bu şəkildə gördüyünüz Homo sapiensin ilk növlərində LDL xolesterin səviyyəsi 50-70 arası olub və bu insanlarda ateroskleroz olmayıb. Bunlar daha başqa şeylərdən dünyalarını dəyişiblər. Qəzalardan. Yeni doğulmuşlarda LDL 30 mg desilitrədir, hətta 20-dir. Və yer üzündə LDL-si 80-in üzərində olan tək canlı və məməlli insandır. Onun üçün də bu dəyər normaldır mı? Yəni LDL 70-130 arası mı olmalıdır? Bu mənim çox sevdiyim bir slayddır. LDL xolesterinin 200-ün altında tutmağa çalışırıq. Amma ürək işəmik xəstəliyi olanlarda, yəni koronar arter xəstəliyi olanların 35%-ində zaten xolesterin səviyyəsi 200-ün altındadır. Bir də burada ümumi xolesterin və LDL xolesterini fərqləndirmək lazımdır. Yəni normal hesab etdiyimiz 70-130 xolesterin əslində normal deyilmi? Yəni onu daha önə çəkməliyik mi? Yəni daha düşürməliyik mi? Statinləri nə qədər qəbul edək? Bu mənim praktikdə ən çox qarşılaşdığım və invazivçi olaraq ən çox problem yaşadığım bir sualdır. Çünki bizdə adətən statinləri qısa müddət, yəni sanki belə Plavix qədər istifadə etmək tərəfdarıyıq, amma bu dərman ömür boyu istifadə edilməlidir. Və bir başqa qarşılaşdığımız problem hədəfə yetişdik, dozu azaldığımı. Baxın, bütün dərmanlar bir tərəf, amma bu statin dozası hədəf doza endirildiyi zaman bunu azaltmağımız nəyə oxşuyur bilirsinizmi? Əgər təzyiq dərmanını hədəf doza təzyiqi hədəfə çatdırdıq və hədəfə çatdırdığımız üçün 120-80 etdik məsələn. Bu təzyiq dərmanı kəsməyə və yaxud dozasını azaltmağımıza bənzir. Yəni heç bir vaxt hədəf doza çalışıldı, yetişdikdən sonra hədəf LDL xolesterinə ulaşdıqdan sonra dozanı azaltmayalım. Bu bizim stent restenozlarımız, damarlarda yeni taralma, şunt restenozlarımızın ən önəmli səbəbidir. Onun üçün bunu davam edəyək. Burada bu xəstədə, ikinci xəstədə mənim vurgulamaq istədiyim şey nədir? Yəni, xəstəni sadəcə ürək damarları olaraq düşünməmək lazımdır. Xəstənin digər damar sistemlərində müayinə etmək lazımdır. Məsələn, karot yuxarı arteriyası, hövzəsini mütləq müayinə dinləmək lazımdır. Burada əgər bir küy eşidirsinizsə, mütləq karotidoptri edilməsini tövsiyə edirik. Xəstələrin müayinədə periferik arterləri müayinə edilməlidir. Bilmirəm, endokrinoloqlar izləyirsə, çox görürlər diabetik yaralar, amma o səviyyəyə çatmadan damarların sadəcə 30 saniyə vaxtını ala bilər bir həkimin ki, periferik arteriya nəbzlərini yoxlamaq və bunu yoxlamaq bizim müalicə hədəfimizi dəyişir. Yəni, 70 və yaxud 55 dediyimiz LDL səviyyəsini xəstədə birdən artıq dərman müalicəsindən baxmayaraq arter problemimiz varsa dozamızı dəyişir. Mən burada yenə sözü Emil bəyə verirəm. Bizə əlavə nələr edə bilər? Buyurun, Emil bəy. Əlavə həmən dediyinizə qüvvət olaraq xolesterinin orqanizmdəki funksiyalarını təsdiq edən o hormonlar, steroid hormonlar, cinsi hormonlar,
vitamin D'nin sintezi ve bir daha hatırlatacağım ki neyinki statin hesabına, ümumiyyətlə statin almayanlarda belə bugün kütləvi bəşəriyyətdə insanlarda D deficiti görünür, D vitamini ve bunun müzakirə olunan ən çox səslənən səbəblərindən biri günəş şüalarının alına bilməməsi ilə yanaşı ki, qoruyucu kremlər filan xam mal olaraq orqanizmə insanlar xolesterini, qida xolesterinləri ilə almadığına görə ha günəşin qabağında dursaq belə xam mal yoxdursa D vitamini sintez olunmayacaq. Və bu slaytda da nəyi görə bilərsiniz? Əslində bu qədər illərin, hətta 10 illiklərin mübahisəsini deyim, müzakirəsi ki, kənardan qida xolesterinini alaq, almayaq, toplam xolesterin miqdarının 80% endogen orqanizmdə sintez olunur. Və bu baxımdan ən çox da qaraciyərdə bizim mübahisəmiz 20% başında gedir və hətta bəzi tədqiqatlar var ki, qida xolesterinin belə kəsilməsinin ümumi xolesterin miqdarına, LDL-yə, total xolesterinə təsir etməməsini belə göstərir. Yəni, o baxımdan bunu bir daha düşünmək lazımdır ki, bizim qidanla ala biləcəyimiz xolesterini həmən kəsmək. Və növbəti slaytda mən sizin əslində çox maraqlı bir məqama toxundunuz. Növbəti slaytda, deməli, ovçu toplayıcı, o insanların həmin homo sapiensi göstərdiniz saydığınızda ilk, yəni keçmiş əcdadlarımız, bunlar ovçuluqla məşğul olub, ovçu toplayıcı. Bax, bu insanların zaten bugünkü funksional tip, sağlam yani qidalanma tərzlərində çox geniş müzakirə olunan və o insanın yaşadığı diyeti, buna paleolit daş dövrü insanı, daş dövrü diyeti veya paleo diyet de deyirlər. Paleolit insanının, yani ovçu toplayıcı insanın diyeti misalında mən istəyirəm, əslində sizə göstərim və buradan da bir istiqamət verəcəm ki, nəyə görə LDL-si aşağı ola bilər. Diyetin sol tərəfində ekranda yaşılla göstərilən o insanların yediyi qidalardır. Demək olar ki, bütün tərəvəzlər, meyvələr, ətlər, yəni ət qidaları, quş, balıq, toyuq, yəni malati və digər heyvan ətləri yeyilirdi. Yumurtalar, qoz, çərəz və faydalı yağlar adı ilə burada ingilisində healthy oils görürsünüz. Diqqətlə baxsanız orada doymuş yağlar, quş yağı, zeytun yağı, kakos yağı daxildir. Sol tərəfdə qırmızıda yeyilməyən qidalardır. Və burada müvafiq olaraq orada kənd təsərrüfatı inkişaf etməmişdi. Taxılçılıq, əkinçilik yox idi. Və böyük bir taxıl ailəsi qrupu ortadan çıxır. Yəni bu diyeti, bugün belə bu diyeti tövsiyə edib və bu diyetlə kifayət qədər uğurlu dəyişiklik əldə edən, nəinki, belə deyim, kardio metabolik və ya metabolik sindrom yanaşı gedən bütün əlamətləri nizamlayan kifayət qədər uğurlu strategiya hesab olunur. Karbohidratlar yox, taxıllar yox, müvafiq olaraq bir ziyanlı qidalardan heç danışmırıq. Düzdür, biraz qeyri-adi görünsə də bitki yağlarının özü də ayrıca yağ istehsalı onda yox idi, amma tədqiqatlar göstərir ki, onlar bol-bol çərəz qrupunu, yəni yağ alınan qidanın özünü rasionda yeməklə oradan yetərincə omega 3, omega 6-nı ala bilirdilər və burada süd-süd məhsulları da yoxdur. Növbəti slayda fikir versəz, bugünün özündə də məsəl üçün süd məhsullarını rasiondan çıxardılar. Burada paleo diyetin, yəni həmin o ovçu toplayıcı və ya xolesterini bayaq sizin dediyiniz kimi LDL-CH 70-dən yuxarı çıxmayan o dövrki insanın bu tip qidalanması bugün də o bayaq adını çəkdiyim fonkil tabın azalmasına, qaraciyər hormonlarının, ümumiyyətlə orqanizmdə hormonal balansı bərpa edib çəki normallaşmasına gətirib çıxardır və vizual olaraq gördüyümüz bir boşqabda diyet kimi biz bol tərəvəzli və ətli bir diyet görürük sanki və bu bugün kifayət qədər müsbət tövsiyə kimi gedir. Yəni bizim həmkarlar, həkimlər bilsin ki, taxıl qrupunun tədqiqatlar da bunu göstərir. Növbəti slaytlarda sonra adını da çəkəcəm. Taxıl qrupunun, yəni ən yüksək karbohidrat verən kimi ortadan çıxması bizi kifayət qədər lipid spektrinin normallaşmasına, LDL-nin aşağı düşməsinə və yanaşı da həm trigliseridlərin normallaşmasına gətirir. O slayt qalsın. Yeri gəlmişkən biz əgər ət məhsullarından danışdıqsa, heyvan mənşəli zülallar, ümumiyyətlə zülallara istəyirəm, qısaca toxunacağım bircə slaytda. Zülallar bizim orqanizmimizin əvəz olunmaz makronutrient qrupuna aiddir. Yəni onlar amin turşuları bizə verir. 8-i essensial, yerdə qalanları da tamam sintez etsək belə, ən az o 8 amin turşusuna görə gündəlik zülalların kənardan qəbulu şərtdir. Və bir, belə deyim, LDL-nin aşağı salınması üçün
bir sıra tədqiqatlar göstərir ki, sən karbohidrat qrupunu azaltmış olsan, taxılları çıxartmış olsan, zülallar ayrıca sənin LDL-ı elə də qaldırmayacaq və tam əksi bayaq da dediyiniz o insanları misal çəksək, ovçu toplayıcı bol-bol əti yeyib və tərəvəz yeyib. Bu baxımdan əlavə olaraq zülalları 1 kilograma 1 qram hesablasaq, heç yanılmarıq, nə artıq vermiş olarıq, nə az vermiş olarıq. Mütləq bitki zülallarını da unutmuruq. Yalnız heyvan mənşəli zülalları yemirik. Səmimi olacağım, zülal ağırlıqlı diyetlər var ki, zülalların sukalıq miqdarını artırır. Bax, orada doymuş yağlar daha çox gəldiyinə görə onun xolesterinə və LDL-nin sintezinə yüksəlməsinə gətirib çıxarması görünür tədqiqatlarda. Amma bizim dediyimiz sutqalıq səm, kobud misal verirəm, 70 kiloluq orta şəkil insandırsa 70 gram zülal lazımdır. Bunu bölüb birin-birə nisbətdə 35 gramını ətdən, 35 gramını bitki mənşəllərdən paxladı, lobyadı, çərəzlər də alırıq və 35 gram, 40 gram zülalı ətdən, misal üçün yalnız ətdən almaq niyyətində isə ortalama 100 gram ətə 15 gram, 200 gram. Tire toplam, yəni 200 gram ət olarsa, biraz yumurtası, biraz peyniri filan tam bunu ödəyəcək və LDL-yə də mənfi təsir etməyəcək. Amma burada da mən sizə borc bildim ki, Ümumdünya Səhiyyət Təşkilatının bir tövsiyəsini verim. 2015-ci ildən rəsmən Ümumdünya Səhiyyət Təşkilatı qırmızı əti burada biraz kənara çıxartdı. Qırmızı ətin daha kritik, daha riskli olduğunu deyir və həftədə 2 dəfəyə istifadəsini salmaq, yerdə qalan zamanlarda ağ ətə, yəni quş ətinə və balıq ətinə üstünlük verməyi tövsiyə edir. Buyurun Üzeyir doktor, sözü yenə sizə ötürürəm. Çox sağ olun. Çox maraqlı, hamısı çox fərqlidir. Mən özüm burada çox şey öyrənirəm. Növbəti xəstə 61 yaşlı qadın xəstə. Bu xəstə təbii şəkildən gördüyünüz kimi qaraciyər problemi olan bir xəstədir. Açıqcası xəstəxanaya müraciət eləmə səbəblərindən biri qaraciyər fermentlərinin yuxarı olduğu üçün hepatologa müraciət edir. Orada da öd və s. yoxlanacaq, amma şəkəri də olduğu üçün və hipertansiv xəstə olduğu üçün kardioloqunda görməsini istəyirlər. Çünki yoxlamalarda xolesterinləri gördüyünüz kimi, LDL xolesterin 248-dir, yəni çox yüksək dəyərdir. Mənim gördüyüm ən yüksək dəyərlərdən biridir, daha yüksək də görmüşəm doğrudur. Triqliseridimiz də yüksəkdir, ALT-AST-imiz də 2 qat artıqdır, hepatitlərimiz normaldır. Xəstənin retrosternal ağrısı var. Təbii ki, biz ilkin yoxlamalardan sonra şəkəri və təzyiqi olduğu üçün, treadmill testinin müsbət çıxdığı üçün çox erkən mərhələdə xəstəyə anjiyo etdik. Xəstənin angiografiyasının açıqçası qadın xəstə idi. Mən çox da ciddi bir daralma çıxmaz deyə gözləyirdim. Bu diametrdə olması gərəkən damar difüz xəstəlikli, incə. Bu bizim kateterimizdə bilirsiniz, 1,9-1,8 mm-dir. Ondan incə damarları var və şok oldum və burada gördüyünüz kimi sol ön enin arteriyadakı daralma nə qədər ciddidir? 95% amma bura bir müdaxilə edib bir stent qoyulmaq mümkün deyil. Çünki damarın yuxarısı xəstə, aşağısı xəstə. Şuntlama əməliyyatı desəniz, şuntu tikəcək, tikilə biləcək bir yer yox. Onun üçün bu xəstəyə çox düşündüm və xəstənin təbii ki dəyərləndirmələrdə bir qaraciyər üst qarın MRT etdik. Burada İki dansitə arasındakı fərq yağlı qaraciyərdən qaynaqlanır və xəstənin öd yollarında da çox kiçik daşlar var. Yəni, xəstənin bu halının bununla əlaqəsi yoxdur. Onun üçün buradakı bizim hədəfimiz nədir? Xəstə həm şəkəri, həm təzyiqi var, koronar arter xəstəliyi var, yüksək risk qrupasındadır və bu xəstənin LDL-sini biz 55-ə salmalıyıq. Bir koronar revaskularizasiya işləmi də apara bilmirik. Çox yüksək risk qrupunda olan xəstədir. Birinci dəfə də qarşılaşır. Yəni, bu xəstənin bilinən başqa daha əvvəlcədən müalicə altında olub, 2 il sonra bizə karotis arter stenozu ilə gəlsə, 40 hədəfimiz olması lazımdır. Xəstənin, yəqin ki, bu cür xəstəni bütün kardioloqlar gördüyündə buna statin başlayaq mı, başlamayaq mı deyə düşünür. Təbii ki, mən bunların hamısını düşünərək xəstənin zaten diagnozunun yağlı qaraciyər olduğunu, yəni qaraciyər fermentlərinin yüksəlmə səbəbinin də zaten lipid yüksəkliyi ilə əlaqədar olduğunu bilərək statin başlayacaqdım. Sadəcə kiçik bir araşdırma apardım. Əslində bizim qorxduğumuz qədər statinlər qaraciyər xəstəliklərində istifadə edilməsi təhlükəlidir. İki dənə konkret əks göstərmişimiz var ki, rekompansa olmuş qaraciyər xəstəliyi, yəni sirozun İrəli mərhələlərində və kəskin akut qaraciyər yetməzliyində.
kompanze olmuş siroz hastalarında belə, hatta yüksek dozda belə bunlar istifadə edə bilər. Bunun bir neçə növü var. Alkol, yağlı, qaraciyər, bunu bilirsiniz ki, statin müalicəsi burada rahatlıqla istifadə edilə bilər. Hətta statin istifadəsi yağlı qaraciyərin düzəlməsində də effektlidir. Hepatit və hepatit C-də statin istifadəsi güvənilirdir. Qaraciyər transplantasiyası olan xəstələrdə statinlər hətta faydalıdır. Yəni transplant böyrəyi qorumağında da faydalıdır. Sadəcə qaraciyər sirozunda diqqət ediləcək Child-Pugh sinifləməsi var ki, burada klas A. Burada sadəcə yəni xəstənin qaraciyər fermentlərinə baxılmır. Yəni asit olub olmamağına, bilirubinin yüksəkliyinə, albumin səviyyəsinə baxılır. Yəni xəstənin bilirubin albumini yuxarı normaldırsa və inneri ki 1.7-nin altındadırsa, bu birinci sinifdir ki, bu xəstələrdə belə, siroz xəstələrində belə rahatlıqla istifadə edə bilərsiniz. Burada belə bir sual meydana gəlir ki, bu bizim gündəlik praktikada çox qarşılaşdığımız sualdır. Bazal qaraciyər dəyərləri normal olan xəstələrdə təqib qaraciyər enzimləri yoxlanılmalıdırmı? Həmin deyib sonra rəhbər tövsiyəsinə gedəcəm. Əslində yoxlanılmaz. Xəstənin bir şikayəti yoxdursa, xəstə asimptomatikdirsə tövsiyə edilmir. Yəni yoxlamanıza belə gərək yoxdur. Fibrat alan xəstələrdə tövsiyə edilir. Rəhbər tövsiyə nə deyir? Bir kərə burada ən önəmli olan şey müalicədən öncə xəstənin xüsusilə də ALT-si yoxlanılmalıdır. Çünki daha sonraki yüksəkliyin buna bağlı və yaxud bizim pasiyentimizdə olduğu kimi yağlı qaraciyərə bağlı olduğu bilinməlidir. Əgər rutin kontrollərdə xəstənin bir şikayəti yoxdursa, xəstədə bir qaraciyər əlamətləri yoxdursa, bunlarda kontrolü tövsiyə edilmir. Əgər normalda, amma xəstədə hər hansı bir problem varsa və yaxud daha əvvəlcədən ALT-si yüksəkdirsə, bu qrup xəstələrdə ALT kontrolünü 8-12 həftə, yəni 3 ay sonra yoxlanılmasını tövsiyə edirlər. Yoxladıq, xəstənin ALT-si üst sərhədin, yəni məsələn normal dəyərlərimiz nədir? 30-40 arası. 40-ın 3 qatından aşağıdırsa, müalicəyə davam edin, tövsiyə edir, müalicəyə davam edəyin və 4-6 həftə sonra bir daha ALT-ni yoxlayalım. Yəni bir ay sonra ALT-ni bir daha yoxlayırıq. Əgər 3-ün üstündədirsə, burada dozasını ya azaldıb, ya da kəsib, normala dönməsini dönüb, düşdükdən sonra daha kiçik dozda başlaya bilərik. Amma şəxsən mənim açıqcası etdiyim şey doz azaltmasına gedib, bir ay sonra təkrar yoxlamadır. Onun üçün, yəni düşündüyünüz qədər çox da qaraciyərə toksikdir. Statin qəbulu zamanı ALT daha yüksəkdir. Və bu ALT qaraciyər fermentlərinin yüksəlməsi adətən 3 ay içində normala dönür. Yəni qaraciyər zədələnməsi, ALT-nin yüksəlməsi sadəcə qaraciyər zədələnməsi əlaməti deyil. Simptomatik xəstələrdə burada ən önəmli tövsiyə edilən şey ay kriterlərdir ki, burada sadəcə ALT-yə baxılmayacaq, bilirubin yüksəkliyi önəmlidir. Əgər bilirubin 2 qatdan yuxarı qalxıbsa, bu çox önəmlidir. Bunda dərmanı həmən kəsiləcək. Kəsilməsini tövsiyə edir və qaraciyər zədələnməsini dəyərləndirməsini tövsiyə edir. AST, ALT dəyərləri 3 qatın üstündə olmaq qaraciyər zədələnməsinə anlamına gəlməz. Statin dozunun azaldılması adətən yetərli olur. Yəni, həmən bunu görən kimi statini kəsməyin. Burada yenə az öncəkinin özətidir ki, ən önəmli olan şey bilirubinin yüksəkliyidir. Statin terapiyası zaman qaraciyər fermentdə yüksəlir, bunları necə təqib edir? Bu bir qrafikdə görürsünüz. Əgər 3 qatın altındadırsa, əslində bizim dediyimizi burada vurguluyor. Əgər 3 qatın, 3 sərhədin 3 qatından az yüksəlibsə, təqib edəcəksiniz. Heç bir doz azaltmağa gərək yoxdur. 3 qatdan çox yüksəlibsə, burada simptomatik və asimptomatik olaraq ikiyə bölürük xəstələri. Xəstə simptomatikdirsə, təbii ki, saxlayırıq. Qaraciyər dəyərləndirilir. Asimptomatik olan xəstələrdə isə statin yenə 3 qatın üstündədirsə dayandırıla bilər. Burada yüksəklik dərəcəsi önəmlidir. Əgər 5 qatdan aşağıdırsa, 5 qatdan aşağı dəyərdədirsə, daha öncəkindən burada təkrar başlanıla bilər. 5-8 qat yüksəkdirsə, daha kiçik dozda və statini dəyişməyi tövsiyə edir. 8 qatdan yuxarıdırsa, burada
çok ilkin dozada başlanmasını tövsiye edir hastalara. Yani bizim gördüğümüz 3 katın üstündeki değerler değil. Bu aslında bu lipid asosiasiyasının en çok soruşulan sualları özetlemesidir ki bizim en çok karşılaştığımız şey budur ki bu suallara göre belə bir cevaplar ortaya koyublar. Ki hepatit B'de istifadə edilə bilərmi, bəli istifadə edilə bilər, qaraciyyat transplantasiyasında istifadə edilə bilərmi, hamısının cevabı gördüğünüz gibi bir çox halda statinlər rahatlıqla istifadə edilə bilər. Yəni, vurgulamaq istədiyim şey budur ki, çox az bir xəstə qrupu var ki, çox nadir bir xəstə qrupu var ki, statin verə bilməyəsiniz. Və statin verdiyiniz zaman, verə bilmədiyimiz halda ölkəmizdə olmayan PCSK9 inhibitorları və ezetimib kimi maddələrdən istifadə edilə bilər. Burada mən yenə sözü Emil doktora verəcəm ki, bu barədə də bizə bir diyet barəsində, bu işin diyeti barəsində bir açıqlama versin, yön göstərsin. Buyurun Emil bəy. Bu keysi diqqətlə izləyirəm. Yəni, burada lipidlərin pozunluğu, trigliseridmi iyonlarla yanaşı, qaraciyərin pilənməsini gördüksə, bu işdə həmən, zaten digərlərində də biz karbohidratları, əslində mən fikir verdiyiz sizə çıxışımın, hər keysdə karbohidratları sanki günahkar kimi göstərirəm, amma bugün buna doğru gəlir o bütün tədqiqatlar, tövsiyələr. Amma qaraciyərin pilənməsi də yanaşı gedirsə, burada bir mənalı karbohidratların sutqalıq rasionda, diyetdə miqdarına mütləq baxacaq və tədqiqatlar karbohidratların azalmasının çox ciddi şəkildə həm qaraciyər pilənməsinin, yəni tamamilə reversiyasını, yəni geriləməsini və bu fonda bayaq dediyimiz lipidlərin plan normallaşmasını göstərir. Amma yenə də fürsətdən istifadə edib rasionda karbohidratlarımız nə olmalıdır? Karbohidratlar taxıl qrupunu istifadə etsək belə yalnız tam taxıllılardan istifadə etmək lazımdır. Və mənim burada göstərdiyim ilk cümlə gündəlik enerji tələbatının 50%-a qədəri karbohidratlar hesabına alınmalıdır deyərkən bu bugün qəbul olunmuş tövsiyələrdir. Sırf şəxsi təcrübəmdən və bir sıra tədqiqatlara baxsaq, karbohidrat miqdarını bu 50-lərdən aşağıya salan kimi orqanizmdə yağlanmanın, xüsusilə də qaraciyər yağlanmasında ümumi pi toxmasının azalmasını görürük. Bu işdə əsas günahkarlardan biri və ya səbəbkarlardan biri insulindir. Burada çox qısa karbohidrat və insulinin burada rolu. Bildiyimiz kimi insulin şəkəri toxmalara ötürməklə yanaşı, toxmalara lazım olmayan, yəni biz ortalama, orta həyat sürürüksə, gündəlik enerji tələbatımız, sərfiyyatımız çox yüksək deyilsə, zehni əmək sahibləridirsə, bugünkü zamanın əksər peşə sahibləri, bizim sutqaya, misal üçün, müəyyən tədqiqatlar günə 30-40 qram maksimum karbohidratdan, yəni glukozadan danışır. Bizim bugünkü qlobal diyetimiz elə qurulub ki, insan ortalama günə, yəni bax, həmin elə bu 50%-i kobud misalı çəksək ki, sutqalıq, buna aid sonraki slaytlarım da var, daha açıq göstərəcəm. Misal üçün 2000 kalori enerji lazımdır normal qidalanmaq üçün. Bunun yarısı həmən 50%-i karbohidratın payına düşür. Və bunu da slaytda da göstərəcəm. Ortalama 200-300 qram arası karbohidrat edir. İndi bu müqayisədə 30 qram hara, 300 qram hara. Və həmən burada mesajımız trigliseridemiya ilə yanaşı, qaraciyər pilənməsini də gördüksə, karbohidrat miqdarını kəsmək lazımdır və sutqalıq karbohidrat miqdarını kəsmək istəyiriksə ilk ağla gələn taxıl qrupudur, çörəklərdir, buğdadır, qreçkadır, yulafdır və həmən meyvələ tərəvəzə aksent edəcəyik. Növbəti slaytda karbohidratların bir-birindən fərqləndirilməsi üçün hamımızın yaxşı bildiyimiz qlikemik indeks var. Yəni qlikemik indeks bizə nə verir? Müəyyən karbohidratlı qidanın orqanizmə düşdükdən sonra, qana keçdikdən sonra, belə deyim, 2 saat ərzində şəkərin qalxdığı səviyyəsini göstərir. Növbəti slaytda isə mən bütün bugün bizi dinləyənlərə və izləyənlərə qlikemik indeks yerinə qlikemik yük terminini istifadə etməyi tövsiyə edəcəm. GL, glycemic load sözündən yük deməkdir və indeksdən fərqli olaraq qlikemik yük bizə qidanın tərkibindəki karbohidratın miqdarı haqqında məlumat verir. Baxın, ən məşhur bu istiqamətdə verilən misal ağ çörəklə qarpızın misalı. Cədvəldə gördüyünüz kimi hər ikisinin qlikemik indeksi eynidir. Yəni 100 qram çörək və ya 100 qram qarpız yesən, ya lap yarım kilo yesən arasından misal üçün 2 saat ərzində şəkərlər eyni 70-lərə qalxacaq. Və mən
olduğum auditoriyalarda, həkimlərdə, çıxışlarda hər zaman bu sualı verərkən çörəkdən mi daha çox qorxacaqsınız, yəni qarpızdan qorxmaq hansı aspektdən? Yəni bu məndə şəkər, ya şəkəri qoydum kənara, yəni şəkər insulindir. Və bayaq dediyimin davamı qanda istifadə olunmamış şəkəri, toxumalara getməyən şəkəri həmin insulin trigliceridə çevirəcək, piyə çevriləcək və bu səhv deyil, bu orqanizmin fiziologiyasıdır, belə qurulub. Və sən nə qədər çox lazım istifadə olunmayan şəkəri qanda buraxacaqsan, o insulin sənin şəkərli diabet olmaman üçün bu günlük kompensator olaraq onu 3 il, 5 il, 10 il bacardığı qədər mədəaltı vəzi insulin bunu edir. Bunun da bir ucu gəlir insulin dirəncinə sonraya gətirir. Və bu işdə biz adi yenə də çörək qarpız müqayisəsinə baxsaq, görürük ki, çörəyin səndimə tərkibində, ya çörəyin hər 100 qramda 45 qram karbohidrat var, qarpızın isə böyük hissəsi sudur və çox adam qarpızdan çəkindiyinə baxmayaraq, sən qarpız yeməklə əslində elə böyük karbohidrat, glukoza vermirsən və buradan orqanizmin həm trigliseridlərin azalmasına gətirib çıxarırlar və bu misalı tam davam eləsəm növbəti slaytda, yeyəcəyiniz karbohidrat qrupunu indeksına görə deyil, glikemik yükünə görə seçin. Glikemik yükdə bu yaşıllar, yəni geniş seçimimiz var, bura bol-bol tərəvəzlər düşəcək, taxıl qrupları bura faktiki düşə bilmir. Yəni bunu özünüzə rahat internet üzərindən cədvəllər də götürə bilərsiniz. Taxıl qrupunun glikemik yük termini imkan vermir rasiona düşsün və bu tipli diyetlərə böyük tövsiyəm və etdiklərimiz karbohidrat yükünü hesablayıb, daha çox tərəvəzləri yiyəcəksiniz və meyvələri orada yiyərkən son burada da bir mesajım olacaq. Meyvənin tərkibində bizim fruktoza alma şansımız artır. Bax, bu da çox önəmli məqamdır və əslində diyetologiyada və metabolik xəstəliklərin yayılmasına qatqı verən piylənmə başda olmağının bugün müzakirə olunan əsas səbəblərdən biri zamanında 20-30 il təqribi öncə karbohidratdan biz kilo alırıq, bəli karbohidratdan insulin piyə çevirir. Gəlin karbohidrat nədir? Glukozadır, onu fruktoza ilə əvəzləyək. Bax, bu təklif irəli sürülmüşdür və şəkər əvəzləyiciləri, fruktoz əvəzləyiciləri illərdir, 10 illiklərdir, diabetiklər filan fruktoza ilə qidalanır filan və sonrakı tədqiqatlar, 10 illiklər göstərdi ki, bu halda fruktoza glukozadan daha təhlükəlidir. Xüsusilə də qara ciyərin piylənməsindən danışırıqsa, biokimiyanı yadımıza salsaq, glukoza qana düşəndən sonra beyindir, əzələlərdir, bir sıra orqanlar tərəfindən ortalama glukozanın bəlli bir hissəsi yarıya yaxını birbaşa qandan mənimsənilə bilir. Orqanlar glukozanı həmən almaq iqtidarındadır. Quruluşuna görə glukoza birbaşa orqanlara keçə bilir. Fruktoza isə yalnız qara ciyərə getməlidir. Qara ciyərdə metabolizmi uğrayıb, sonra glukozaya çevrilib, yenə də o karbohidrat sıklı, krep sıklını filan qoşulacaq. Amma bu halda böyük miqdarda fruktoza alan qara ciyər zaten pi mübadiləsində, zülal mübadiləsində hədəf orqandır, naqruskadadır və bir də fruktozadan yüklənə bilir. Bu da bir tövsiyə olaraq qətiyyən, yəni fruktoza, digər şəkər əvəzləyicilər rasiondan çıxsın deyilir. Buyurun, Üzeyir bəy, sizə ötürürəm sözü. Bu xanım xəstəyə roz vasitəsini başladıq. Və roz vasitədən 40 miligram, birbaşa ən yüksək doz başladıq. Birinci slaytda hatırlayırsınızsa, LDL xolesterinimiz 248-dir, 120-yə düşdü, trigliseridimiz 220-lərdə idi. Hətta bu xəstədə ALT-AST dəyərləri də, bir az sonra, pardon, ALT-AST dəyərləri düşüş göstərdi. Dördüncü xəstəmiz 61 yaşlı kişi xəstə, 2019 dekabrda qeyri-stabil stenokardiya diaqnozu ilə ilə edisinə perkutan koronar müdaxilə və bir ədəd dərmanlı stent qoyulur. O tarixdə LDL xolesterinimiz 168-dir, HDL xolesterinimiz 39-dur. Zaten daha öncədən xəstəliyi olduğu bilinmir və heç bir dərman da alınır. Atorvastatin 40 mg başladı. 2 ay sonra, yəni xəstədən ciddi miyalgiya şikayətlərlə bizə müraciət etdi. Biz də həmən statinə bağlı miopatiyaları araşdırmağa başladıq. Daha çox aşağı ətraflarda olur, bilateral olması önəmlidir və proksimal böyük əzələləri tutur. Bəzən yuxarıdakı qol əzələlərimiz də tuta bilir və adətən statin başladığından bir ay sonra başlayır. Ağrılar ya istirahət olur, ya məhkəmdən dərhal sonra başlayır. Yəni, hərəkət vaxtı olması deyil, hərəkətdən daha sonra olması daha diqqət çəkicidir. Bu,
Başta da bu grafiği göstermiştim. Hidrofilik ve lipofilik. Burada dikkat edilen şey lipofiliklerde miyopatiyalar, ümumiyyətlə yan təsirlər daha çoxdur. Çünkü bir çox hüceyrələrə hemen müdaxilə edə bilir. Ama hidrofiliklerin ise belə bir şansı yoxdur. Onun için de hidrofilik olan rozvastatin ve pravastatinde daha az olduğu söylenilir. Ama konkret olarak rəhbər tövsiyədə bu belə göstərilmir. Hansı insanlarda miyopatiya gelişme ihtimalı çoxdur. Bu yine üstünde durulan bir şeydir. Kadın bu yaş irəli olmağını dəyişdirə bilmər əlbəttə. D vitamin eksikliği olan insanlarda, benim gördüğüm idmançılarda deyilirdi. Aşırı fizik aktivitesi olan insanlarda, hipotiroidisi olan insanlarda dikkat çekilmelidir. Alkoholiklerde, çeksi az olan insanlarda ve statin dozunu yüksek olan insanlarda statin miyopati olma ihtimali yüksektir. Klinik bakımından 4 grupa ayrılır. Burada rabdomiyoliz var ki, açıkçası ben hayatımda hiç görmemişim. Keskin böyrək çatışmazlığı ile gedən bir tablodur. Miyalgiya bunların en sadəsidir. Hiper-CK kreatinin kinaz artır. Məhdudlaşan toksik statin məhdud toksik statin miyopatiyasıdır ki, ve en ağırlarından biri immun nekrozlaşan miyopatiyadır ki, burada artık immun sistemi işin içine girdiği için xüsusi immun supresif dermanlardan istifadə edilmesi lazımdır ki, ve bunlar da demek olar ki, bir hissesi hiç düzelmir. Rabdomiyoliz bilirsiniz, çok süratli progresif əzələ zayıflidir. Hayatı təhdid edən durumdur. Burada çok nadir yerler, 100 mində bir görülür. CK değerleri 100 qatın üstündədir. Yəni üst sərhəddən 100 qat artıqdır. Burada miyoglobin ürü diqqət çəkmək istəyirəm. Yəni CD-nin tünd rəngi olması və CD analizində orada eritrosit görməməyiniz önəmli deyil. Burada zaten özelliği odur ki, eritrosit olmaz. Miyoglobin olar burada. Və kəskin böyrək tubular nekroza bağlı çatışmazlıq yaradır. Renal çatışmazlıq. Bunu gördüyümüz anda statin qəbulu dayandırılmalıdır və bir daha statin istifadə edilməməlidir. Çünki çox mortal seyr edə bilən şeydir. Miyalgiya və yaxud mülayim hiperkreatin kinazemiya dediyimiz şey bu əzəl ağrılarıyla seyr edir. Burada CK səviyyəsi 5 qatdan aşağı olur. Statin istifadəsinin əks göstəriş deyil. Hatta xəstələrin bir hissəsi bunu davam etdikdən sonra şikayətlər öz-özünə keçir. Yəni çox üstündə durmaq istəmirəm. Və önəmli olan şey bundan sonraki iki halı bir-birindən ayırmaqdır. Ki məhdudlaşan toksik statin miyopatiyasıdır ki, burada həm bunda, həm də immun miyopatiyada CK dəyərləri 10-100 qat artır. Diagnozda şikayət dərmanı azaltmağımıza baxmayaraq, şikayətlər düzəlməsə mütləq əzələ biopsiyası edilməlidir bu xəstələrə. Əzələ biopsiyasının edilməsi nə üçün lazımdır? Bunların əzələlərində sadəcə nekroz olur. Amma bundan sonra görəcəyimiz immun nekrozlaşan miyopatiyada isə bu çox ağır otoimmun bir xəstəlikdir. Bunlarda MG QA reseptörləri yoxlanılmalıdır. Reduktaz reseptörləri, anticisimləri, reseptörlərə qarşı olan anticisimlər yoxlanılmalıdır. Bu tapıldığı zaman bu çox ciddi bir tablodur. Və bunlarda statin kəsildikdən sonra klinikli yaxşılaşma izlənmirsə. Niyə? Çünki çox geniş yelpazədir. Bəzilər çox tez klinik düzəlir, amma önəmli bir hissəsində immun supresiv başlanıldıqdan sonra belə bu xəstələr tam düzəlmir. Burada mən bunu oxuduğum zaman açıqçası özümə sual doğurdu ki, 20 illik bu statin yazdığım halda heç mi belə xəstələr qarşılaşmamışam? Sonradan geri dönüb analiz etdiyimdə yəqin ki, bir çox nevrolojik, ciddi nevrolojik problemləri olan xəstələr var ki, yəqin ki, onlarda olub. Onun üçün, əgər xəstələrinizdə nevrolojik status yaranırsa, yəni ciddi hərəkət qüsurları yaranırsa, burada miyopatiyaların, bu ağır formaları mütləq ağılınıza gəlməlidir. İstifadə edilən dərmanlara baxın. Metotrexat, siklosporin, immunoglobulin, kortikoidlar və bunlarda ilkin mərhələrdə immunoglobulinlər, IV immunoglobulin ilk dediyimiz və plazmaferez bu xəstələrdə çox fayda görsənir. Yəni mənim sırf burada vurğulamaq istədiyim şey ondan ibarətdir ki, statin istifadə etdiyiniz zaman ciddi nevrolojik defisitləri olan xəstələrinizdə mütləq miyopatiyaları unutun. Vurğulamaq istədiyim şey budur ki, məntiq nədir? İki cür məntiq var. Bir,
statinlərə bağlı birbaşa əzələ toksitesi, bilirsiniz ki, bu əzələlərdəki lipidlərə təsir ilə, hüceyrə membranlarına təsir ilə olabilir və yaxud da ki, hemegiya puanı artıraraq da bunların sayını artıraraq bədəndə bunlara qarşı bir immun reaksiya yaranması vasitəsilə, yəni iki yolla edir ki, hər ikisi də problemlidir. Bu, üçüncü qrup dedim, rabdomiolizdən bir əvvəlki immun supresiv istifadə edilən qruplarda çox problemlidir. Onun bir patolojik parçasıydı. Statin başladı, xəstənin CK-sı artdı. Əzələ ağrısı var və CK 1000-in altındadır. Kreatinin kinazının üst sərhəti 100 olduğu 100'dür. 1000'in altındadır, yəni 10 qatdan aşağıdırsa təqib edəcək. Burada 2000'in üstündədirsə və ciddi əzələ güçsüzlüyü varsa, 2000'in üstündə nəyi nəzərdə tuta bilərik? 30.000'in üstü. Bu çox ağır bir tablodur ki, rabdomiolizdir. Bunlarda elektromiografiyada nekroz görülür. Anti-MG negatif olar bunlarda, çünki immunolojik bir hadisə deyil. Kəsilir müalicə. İmmun miyopatiya olduğunu aydınlamaq üçün aydınlamaq bu bir qrupda lazım olacaq. Burada dəstəkləyici müalicə adətən düzəlmə ehtimalları var, amma bu qrupa bir daha statin başlanılmış. Burada önəmli olan digər iki qrupun bir-birindən ayrılmasıdır ki, məhdud miyopatiya və immun miyopatiya. Burada əgər şikayətlər düzəlmirsə, anti-MG də negativdirsə, əzələ biopsisi, burada da şikayətlər davam edirsə, əzələ biopsi edəcəksiniz. Anti-MG pozitivsə, əzələ biopsisindən sonra IMNM dediyimiz immun mexanizmi ilə olan miyopatiyaları dəqiqləşdiririk və immun supresiv başlamaq üçün bu önəmlidir burada. Müalicədə ümumi müddəalar nədir? Burada mütləq ikinci səbəbləri araşdırmaq lazımdır. Vurguladığım kimi, idman və hipotiroidizm həmən miyopatiya gördüyünüz statini kəsək deyil. Xəstələr, idmançı xəstələr də çox ola bilər, əzələ kütləsinin çoxluğu ilə əlaqədə və hipotiroidizm açıqlanmalıdır. Xəstənin kreatinin kinaz dəyərini yoxlamaq lazımdır. Əgər 5-10 qatdan aşağıdırsa, burada çox da narahat olacaq bir şey yoxdur, statinlərə davam edə bilərik. Əgər 10 qatın üstündədirsə, normalın 10 qatın üstündədirsə CK, burada statin kəsilməlidir. Rabdomiolis bir mənalı əks göstərişdir statin və toksik miyopatiya statin kəsildikdən 2 həftə sonra düzəlməzsə, anti-MG reseptor antagonistləri anticisimləri yoxlanılmalıdır. Bu, az öncə dediyimizin biraz da sadə formasıdır ki, burada bir şey vurgulamaq istəyirəm ki, statin dozu ilə birə-bir əlaqədardır bu iş. Statin dozunu azaldıb, ezetimi əlavə edə bilərik və yaxud daha sonra görəcəyiniz kimi, bu kimi hallarda xüsusilə PCSK9 inhibitorları istifadə edilməsini tövsiyə edilir. Ağır miyopatiyalardaki, əfsuslar olsun ki, bu bizim ölkəmizdə yoxdur. Bizim burada eləyə biləcəyimiz şey nədir? Yüksək doz statinə bağlı olduğu düşünülür və burada hidrofilik statini praktik bir həkim kimi tövsiyə edə bilərik. Daha kiçik doz rozvastatin hidrofilik olduğu üçün və əlavə olaraq risk qrupasındadırsa, xolesterinini düşürtmək üçün ezetimi əlavə edə bilərik. Biz xəstəmizdə neynədik? CK 1200-ü idi. Onun üçün atorvastatinə bir ay fasilə verdik. Qəbul edin ki, Azərbaycanda dozan azaldıb təqib eləmək biraz çətin idi. Çox qısa bir müddətdə CK 110-lara düşdü. Daha sonra atorvastatin 40-ı rozvastatinə keçirdik. Rozvastatin daha kiçik dozda başladıq və xəstənin hal-hazırda miyalgiyası yoxdur. Burada yenə diyetlə əlaqədar Emil doktora müraciət edəcəyik, çünki öncədən hazırlaşdığımız zaman, mənə söylədiyi zaman mənim üçün biraz sürpriz olmuşdu ki, burada belə diyetin o qədər önəmli rolu var ki və mən sözü Emil bəyə verirəm. Təşəkkür edirəm. Bəli, burada oluna bilən diyetə baxın, ağrını mən burada dominant olaraq götürürəm. Ağrı sindromu, miyalgiya və ya ümumiyyətlə hal-hazırda miyalgiya da ən çox rast gəlinən, digər ağrı da ola bilər. Yenə də xronik inflamasyon, yəni xronik iltihab termininə dönəcəm. Həmən burada akut, kəskin iltihabla xronik iltihabın fərqini göstərirəm və bugün artıq tibb elmi, tibbi ədəbiyyatlar bütün ürək damar xəstəlikləri başda olmaqla digər xəstəliklərin də xronik iltihabdan qaynaqlandığını görür. Yəni, orqanizmdə xronik iltihaba səbəb olan faktorlar var və bu sizin də keysdə çox önəmli, bax, immunosupresiya
immunosupresiv terapiyaya başlamadan öncə mənim indi deyəcəyim növbəti slaytda tədqiqatlar xronik iltihabın yaradıcılarından biri də xronik iltihabı qaynanmaqlanmasına səbəb, yəni hardan qaynaqlanır, qidanın müxtəlif faktorlar, qida burada başlıca rol oynaya bilir. Qidalar bizim immun sistemi tərəfindən antigen kimi qəbul olunur, qidanın tərkibindəki peptidlər və immun sistemimiz o qidalara, bu qida olaraq mən illərdir, öncə mən təsəvvür edirəm ki, indi bizim yəni, kardiyologlar və ya istənilən ixtisas həkimlər bu mövzulara heç girmir, mən də belə olmuşam, heç yatsam yuxuma girməzdi. Amma araşdırdıqca, girdikcə, həqiqətən skepsisim tamam dəyişib, son 5 ildə mən bu qidaları seçə bilən testlərlə çalışıram. Yəni, almadan tutmuş, sən deyə bilmirsən ki, bu ziyanlı qidadır, faydalı qidadır. Ən faydalı qida nəyəsə görə sənin immun sistemin tərəfindən yad qəbul oluna bilir. Yeri gəlmişkən, bu mexanizm həm də autoimmun bir prosesin inkişafına yol açan bir yoldur. Baxın, indi deyəcəyim yenə qeyri-adi səslənə bilər. Qidada bizim immun sistem antigen kimi qidanın peptidini qəbul edir, peptid hissəsini. Və bir qidadan peptidi bizim orqanizmimizdəki hər hansı bir orqanın, misal üçün qalxana bənzər vəzinin peptidi ilə oxşar struktura malik ola bilir və bu zaman o qidaya reaksiya verən immun sistem başdır mənim qalxana bənzər vəzinə də reaksiya verir və s. Bax, autoimmun proseslərin yayılma mexanizmi və bu nəyə gətirir? Antigen-antigisim kompleksləri artır, immun sistem yüklənir və bu tosqun hüceyrələrdən böyük miqdarda həmin bayaq yenə adını çəkdiyimiz, bayaq yanınızdadırsa biz omega-6-nın xronik iltihab faktorlarını artırdığını dedik. Bu isə tamam fərqli bir yoldur ki, qida həmin o mexanizmlə, immun sistemi yükləməklə tosqun hüceyrələrdən böyük miqdarda iltihab fermentlərinin, iltihab faktorlarının, həmin leykotrien, interleykin, sitokinlərin ifrazına səbəb olur. Və növbəti slaytda bunu cəmləməyə mən çalışmışam. Orqanizmdə nə baş verir? Həmin bu antigen-antigisim kompleksləri böyük miqdarda bizim qida da bağırsağımıza düşəndən sonra bağırsaqdan ikincili yenə soğurulur və orqanizmə keçib immun sistemini növbəti slayt dediyimi sadəcə burada zəncirvari olaraq göstərmişəm və həmən növbəti slayda keçə bilərsiniz. Bu nəyə gətirib çıxardır? O iltihab faktorlarının illərlə arta-arta getməsi toxuma lezyonuna və burada yenə də deyirəm, burada həm ağrıya, yəni ağrı bunun ən rast gəlinən simptomlarından biridir və növbəti slaytda bunun daha bir mexanizmi, baxın buna əslində buradakı göstərdiyim sxem iltihabın, xronik iltihabın ideal deməli fırtınası, perfect storm deyirlər. Bütün bu dediyimə qidadan başqa bir də bugün hər hansı bir pasiyentin, həmin bax bu pasiyentin maraq üçün indi biz bel ölçüsünü və ya kilolu olub-olmamasını bilsəydik, ya böyük ehtimal ki, praktikadan gördüyümüz adətən biraz aşırı kilolar filan da olur və həmən pi toxmasının olması, xüsusilə abdominal pilənmənin olması burada qüsurlu bir dövran yaradır. Çünki visceral piyin özü də, baxın mən 3 səbəb dedim sizə, bir, deməli, omega-6-lı yağlar iltihabı artırır, xronik iltihabı. Onu omega-3-lə azalda bilirik. İki, indi bundan əvvəl dediyim müəyyən qidalar bunu xüsusi qida testləri ilə seçib rasionda diyeti ona ayarlayırıq və ciddi şəkildə irəliləyiş görürük. Ağrının ən azından azaldığını görə bilirik. Və üç, hamıya keçərli olacaq. Bugün bir pasiyentin visceral pi varsa, abdominal pilənməsi varsa, bilməlidir ki, həmin pi özü də adipositlər bu komponentləri, iltihab faktorlarını ifraz edir. Bu da qapalı, qüsurlu dövranla davamlı olaraq orqanizmə iltihab faktorlarının salınmasına gətirib çıxardır. Buyurun, Üzeyir bəy. Çox yorulmuşsunuz bəlkə də, amma son xəstəni sizə sunmaq istəyirəm, yəni az qalıb. Amma ümid eləyirəm ki, maraqlıdır, faydalıdır. Ekranların qarşısında oturub izləmək isə faydalı oldu, yaramışdır bir şey. 48 yaşlı qadın xəstədir. 6 ildir kontrolsuz şəkərli diabeti var. 3 gün davam edən ürək bulanma və üst abdomendə ağrı ilə təcil yardım stansiyasına müraciət edir. Qarında sərtlik var. 48 yaşlı xanımdır. Heç bir alkohol yox, dərman istifadəsi yox. Və xəstə rutin yoxlamalardan keçir. Qarında sərtlik olduğu üçün reanimasiya qoyulur. Reanimasiyada daha sonra görəcəksiniz, yoxlanılan zaman şəkəri nəzarətsiz. LDL xolesterin 137, trigliseridləri 4100, yəni
3000'in üstünde çok az trigliserit görmüşüm. Serum amilazı yüksek ve karaciğer ve böyrek değerleri normal. Hastanın kan zerdabı bu şekildedir. Ultrasonu muayenesinde ve abdomen tomografiyada daha sonra gelen hastaya pankreatit diagnozu koyulur ve pankreat bu diagnozun sebeplerinden biri de hamımızın çok yaxşı bildiği ve tahmin ettiği gibi 4000 değerlerinde olan trigliseritlerdi. Burada gördüğünüz gibi 500'ün üstündeki trigliserit değeri çok yüksektir. 200'ün üstünü bilirsiniz zaten yüksek kabul edilir. 1000'in üstü ise kritiktir. Burada trigliserit gördüğümüz zaman familial sebeplerden başka bazı başka hastalıklar ağla gelmelidir. Bunlardan nedir? Nezaretsiz şeker, hipotiroidi hastası, inflamatuar hastalıklar, otoimmün hastalıklar, sistemik lupus, etamatozus dediğimiz kuru dişeneği, Cushing sendromu, HIV infeksiyası, kiloluk ve böyrek çatışmazlığı unutulmamalı ki böyrek çatışmazlığı nefrotik sendromda, hamilelikdə, yoğun alkol alımında ve bazı anabolizan maddelerden tutun antidepresantlara kadar maddeler trigliserit yüksekliğine sebep olur. Yani bu sebepler araştırılmalıdır. Bizim kardiyovasküler risk sebebi tabii ki 150'nin üstünde trigliserit olunca artır. Derman muhalefeti trigliserit seviyesi 200'ün üstünde adeta tavsiye edilir ve burada yanaşı hayat tərzi değişikliğiyle kontrol edilebilmedik de başlanmalıdır. Yani hemen trigliserit 250 gördüğünüz zaman ilkin növbede müalicə başlamamanız tövsiyə edilir. Yani diyet ve idmanla bunu nezaret altına alabilmirsiniz size başlayabilirsiniz. Bunlara təsir edən dermanlar tabii ki statinler, bizim çok istifadə edildiğimiz fibratlar, omega 3 ve çok yaxşı bildiğimiz PCSK9 inhibitörleri daxildir. Rəhbər tövsiyenine tövsiyə edilir. Birinci tövsiyə olarak tabii statinler tövsiyə edilir. İkincisi bizim ülkemizde çok olmayan PUFA inhibitörlerini izospentanil bizde yoktur bu derman. Onun için çok da məlumatım yoktur. Ama trigliserit yüksek olanda fibratlar 2B olarak kabul edilir ve fibrat istifadə edilebilir tabii ki. Burada da xüsusilə də fenofibratın seçilməsini və yenə də fibratla bərabər dirençli hallarda statin istifadəsini tövsiyə edir. Bu slaytlarının təsir mexanizmləri ilə sizi çox yormaq istəmirəm açıqçası. Xəstələrin simptomatik və asimptomatik olduğuna görə qruplara bölürlər. Ağızdan dərman başlayır. Təxmin ediləcəyiz kimi burada ilkin olaraq asimptomatik xəstəliklərdə bunun səbəbi, ikincili bir səbəbi var mı? Hamiləlikdən tutun, böyrək çatışmazlığı tutun, istifadə etdiyi dərmanları tutun, anabolik steroidlər, antidepresantlar istifadə edilmi, onların yoxlanılmasından tutun. Bəzi başqa həkimlərlə də konsultasiyamıza tutun, amma xəstədə simptomatikdirsə, bunun xüsusilə də pankreatitdirsə, hospitalizə edilməsi tövsiyə edilir və çox oral qidalanmanın kəsilməsi. Burada gördüğünüz gibi fibrat başlanması, omega 3 yağ dursu, şekerin nezareti için IV insulin müalicəsi başlanır ve her şey düzelttikten sonra eve yola salabileceğimiz dermanların adını yazır ki burada statinler tutun, niasin tutun, fibratları tutun, istifadə edilebilir. Mən konkret öz xəstəmiz hakkında dönüb akşam bu saatinde yekunlaştırmak istedik. Trigger seviyesi çok yüksek olanlarda. Bu değişiktir. Burada 500 yazan kaynaklar da var. Burada gördüğünüz gibi 10 millimol böyle litre yazan değerler de var. Pankreat sebebidir. Trigger seviyesinin böyle yüksek olsa. Hipertrigliseridemiya tüm pankreatitlerin 10% teşkildir. Yani bu kadar önemli bir sebeptir. Ve alkol istifadesi başta olmakla bunun sebepleridir ki burada müalicəsinde de alkolden imtina, yaxsız və az kalorili diyet pankreatit riskini azaldır. Biz bu xəstədə az sonra da görəcəksiniz kimi plazmaferez etdik. Mən açıqçası 1000 dəyərlər üstündə gördüyüm zaman pankreatitdən çox qorxduğum üçün, çünki xüsusilə də Azərbaycanda pankreatitlər çox geç müraciət edirlər və mənim tanıdığım çox məşhur insanlar var ki, Azərbaycanda pankreatitdən itirilirlər.
Onun üçün burada mərhələ-mərhələ getməkdənsə 4000 dəyərində olan bir xəstəyə mən direkt plazmaferez tövsiyə elədim. Burada gördüyünüz gibi ilk seansda zaten çok ciddi 70%'a yakın bir düşüş elde edilir. Bunun olmadığı hallar da olup başıma gelip böyle bir şeyler de görülüb. Burada plazma faizin, aferezin iki rolü var. Albumin nedenler var ve plazma ile edilenler var. Onun için bu çok önemli. Biz hastamızda birinci plazma faizden sonra 4000'lerden 2400'lere düştü. İkinci tekrar ettik bu hastanı. Çünkü oral qidalanmasını kesmiştik. Bu hastaya fibrat verebilmezdik. Niyasin toz olarak ülkemizde olsuz da yoktu. Onun için ikinci plazma farezden sonra ciddi düştü. Ve daha sonra hastaya göreceğiniz kimi pardon, fibrat ve statin beraber başladık biz bu hastaya. Hasta keskin pankreatdi. 2 hafta sonra düzeldi. Eve gittiğinde trigliserit seviyesi qənaət bəxş seviyedeydi ve düşünsek ki bu hasta nəzarətsiz şəkər olub, doğru düzgün diyet etmiyib, dərman da istifadə etmiyib. Bunları istifadə etsə, ümid varam ki, daha yaxşı olacaq. Və son olaraq son sözü yenə Emil bəyə verirəm. Buyurun, Emil bəy. Və bu pasiyentə də, baxın, yağsız və az kalorili diyet tövsiyəsi, plazmaferez, sözsüz ki, həmin dövrdə bunlar vacib idi və plazmaferezdən başqa yağsız az kalorili diyet belə qısa müddətdə mütləq pozitiv nəticə verəcək, amma sonrası bunun var. Bak, siz tamamilə düzgün gəlirsiniz ki, soranı bu gedib nə edəcək, nə inəcək və bunu da tam izah vermək üçün və yekun olaraq bugün o söz verdiyim, biz bilməliyik ki, qida bizim enerji mənbəyimizdir. Növbəti slayd zəhmət olmasa. Biz qidadan, yəni makronutriyentlərdən enerji alırıq. 3 makronutriyentimiz var. Zülal, karbohidrat və yağ. Bunların hər birinin 1 gramının verdiyi kilokaloride enerjisi göstərilib. Zülal, bəli, parçalanarsa enerji verir, amma genelde orqanizm zülalı enerji mənbəyi kimi qəbul eləmir. Bayaq dediyim kimi tam enerji alır, amma ümumi payı zülalın əsas amin turşuları təmin etmək üçündür. İki əsas enerji mənbəyimizdən danışacaq. Bu karbohidrat və yağlardır. 1 gram karbohidrat 4 kalori, 1 gram yağ 9 kalori enerji verir və bayaq da dediyim məqamlar, o keçmiş insanın ziyeti filan, həmin bu iki karbohidrat azalan kimi biz yağı artırırıq və ya o pure tərqiqatı deyil, yağları çox yesən sutqalıq mənə lazım olan enerjini mən yağdan aldığım halda karbohidrata elə də çox getməyəcəm. Yəni, Lorin ilə izah eləməyə çalışıram və alkoqolun da bir daha da tıklasaz, alkoqolun özü makronutrient deyil, amma alkoqol 7,5 kalori enerji verir. Fikir verin, karbohidratdan az qalı 2 dəfə çox və bütün tədqiqatlar göstərir ki, alkoqol da insulini tətikləyib, qalanı bunun alkoqol qəbulu birbaşa insulin mexanizmindən orqanizmdə trigliseridlərin miqdarının artmasına və yanaşı gedən bayaq hallandırdığımız həm lipid profilinin dəyişməsinə, həm çəki artımına gətirir. Və növbəti slaytda da o söz verdiyimiz sutqalıq enerjini necə hesablayırıq? Bax, bu bildiyimiz SAD diyet deyirlər, standart American diet. Əslində, hərdən bunu biraz lağla da deyirlər ki, SAD qəmgin diyetdir. Amma sağlam qəbul olunan qaydalar budur. Və bayaqdan mənim misal verdiyim, yağları heç olmasa 30-unu alaq. Bu normada olmalı, lazımı olan 30% yağı almayanlar var bugün. Əksəriyyət yağsız çəkinir. Bir tık eləsəz, siz görəcəksiniz ki, bugün tövsiyə olunan bundan savayı növbəti yeni yanaşmalarda əslində bu belə deyim, son 10 ilin geniş tövsiyəsi, yəni karbay, burada bir nə dəyişikliyi var? Karbohidratı azalt. Əsas məsələ diyetdə, rasionda karbohidratı azaltmağı bacarmaq və bunun hesabına ya yağı biraz artırmaq, ya proteini artırmaq, bu başqa bir metabolik balans proqramıdır. Almanya'nın proqramı çox uğurlu kardiometabolik dəyişikliklər həyata keçirən və növbəti bir dənə də dəyişiklik son 2017-dən bu yana çox ciddi şəkildə müzakirə olunan ketojenik diyetlər əslində mən bir keçmiş reanimatolog kimi ketoasidoz nədir, ketoasidozun qorxusu və hər bir həkimin istəmədiyi bir şey olduğunu tam anlayıram, amma ketonların əmələ gəlməsi ilə gedən, yəni ketogenik diyet heç də ketoasidoza gedib düşməkdən söhbət getmir. Normalda əgər ketoasidozumuzda bizim qanda ketonların miqdarı beta-hidroksibutirat, BHB 20 millimol litrin üzərinə çıxırsa, biz reanimasiyada 30-un üzəri filan görürük. Burada söhbət normada 0 olmalıdırsa, 0-dan 0,5-dən belə deyək, 1-ə qədər, 2-yə qədər, 3-ə qədər icazə verilən bir
Buna deyirlər nutritiv ketoz, terapevtik ketozdur ki, ümumiyyətlə ketogenik diyetin adını çəkdimsə, bu sinir sistemi xəstəliklərində, epilepsiyada filan ideal nəticə verir, amma orada daha yüksək 6 saxlayırıq ketonu. Burada sırf bir məşhur Virta tədqiqatı var. Onlar sırf bax o dediyim yüngül ketonların miqdarını görməklə, yəni 2-yə 3-ə qədər maksimum, onda nəyin hesabına fikir versəz, baxın müqayisəyə karbohidrat kəskin aşağı salınır. Və bunu etməyə ehtiyatla mən həkimlərimizi çağırıram. Yəni mən bunu artıq yavaş-yavaş edə-edə bir neçə ildir edib çox böyük faydasını görürəm və kardiometabolik sindrom desək, kardiometabolik parametrlərin ciddi dəyişildiyini, həmin trigliseridlərin lipid profilinin, təzyiqin olmasını, glikogemoqlobinin və insulinin tam aşağı düşməyini görür və bu da yağların hesabına. Bunu da bir mesaj kimi dedim. Yəni bu tədqiqatlar var özdə 2 il müddətində saxlanır və baxın biz diyetə belə başlasaq da bu o demək deyil ki, ömürlük insan ömürlük mü ketonları görməliyik deyil. Sonradan karbohidratlar hərəyə uyğun olaraq yavaş-yavaş artırılır. Sözsüz ki, gətirib 50-də, 50-yə, 45-ə belə çıxartmayacaq. Bax bunu da istəyirəm bilsinlər və növbəti slaytlarda mən konkret hesablamanı necə edə bilərik? Bayaq dediyim kimi, tutalım ki, insanın heç çəki defisitına ehtiyacı yoxdur. Kilo vermək hədəfimiz yoxdur. Amma genəldə bütün bu sadalığımız keyslərdə mən əminəm ki, haradasa 3-5 kilo belə, yəni 5%, sizdə orada çox gözəl qeyd olunmuşdur, 5%, yəni protokolla da söhbət böyük kilolardan gedmir. İnsan verirsə, müsbət dəyişikliklər, müsbət dinamika görünür. Amma lap kilo vermirəm, 2000 kalorilik bir normal sutkalıq diyetimi almaq niyyətindəyim. Bunun 30%-ı 600 kilokalori mənim minimal almaq olacağım yağlardır. Ketogenik diyet filan demirəm. Minimum 30-u almaq üçün 600 kalori yağ almalıyam. 600 kalorini 9 kaloriya bölürəm. Bayaq o cədvəldə göstərdim ki, bilən bu neçə qram yağ deməkdir. Elə də 67 qram yağ bu misal üçün. 67 qram yağın 3-də 1-ini götürürəm. Doymuş yağ eləyir 20 qram, 22 qram. Və yerdə qalan 45 qram ətrafında doymamış yağlardır. Bax, buradan irəli çıxıb biz sutqalıq porsalarımızı bilə bilərik. Qaşıqla mı filan və burada çox önəmli məqam yağı yağ şəklində yediksə tam hamısını qəbul elədik. Amma gizli yağlar var. Bax, bunu da indi bir sözlə bunu demək olmayacaq. Bunu bilməliyik ki, hər qidanın içində də yağlar olur. Burada sadəcə enerjinin sutqalıq kiməsə 2000 çox göründüsə bu cədvəldə görə bilərsiniz ki, baxın, solda yaş qrupları məktəb dövrü yetkinliyə keçən uşaqlar belə yetkinlər qədər kalori alır. Yəni, normal qidalardan kalori almağa qorxmamalıyıq və hamilələr süd verən dövrdə daha artıq kalori verir. Yəni, bu işin asan yolu olaraq ancaq aşağı kaloridə bir diyet tövsiyə etmək, aşağı kalori diyetlər uzun müddət davam etmək mümkün olmayacaq. Bunu hamı bilməlidir. Və növbəti slaylarda da bir neçə ən uğurlu hesab olunan yekun olaraq diyetlər var. Və diyetlərin əsas strategiyasında, bayaq da dedim mən, tərəvəzləri, lifli qidaları almaq istəyiriksə, biz bol-bol meyvə tərəvəz yeməliyik. Və burada 90-larının əvvəlində Amerika Birləşmiş Ştatlarında əslində Xərçəng İnstitutu tərəfindən bu layihə yaradıldı ki, insanlara antioksidant verək. Amma sonraki illərin tədqiqatları göstərdi ki, insanlar günə 5 porsiya, bir porsiya 80 qram deməkdir. Bir orta ölçülü meyvə, bir orta ölçülü tərəvəz ola bilər. Toplamda 400 qram meyvə və tərəvəz qarışığını yeyən insanların riskləri dəfələrlə az olur. Onun tədqiqatları da var. Amma burada istəyirəm, nəyi bildirəm? Tərəvəz həmişə meyvədən daha çoxdur. 3-də 1 meyvə, 3-də 2 tərəvəzdir. Və növbəti slaytda çox önəmli bir dəyişiklik. 2017-də iki müxtəlif komandanın tədqiqatı oldu. Biri Imperial College London'dan, bir de Amerika Oxford Üniversitesi'nden çok büyük bir iş, meta analiz oldu. Neyin tədqiqatlarıydı? Bu 90'lardan bu yana o tərəvəz ye diyen programları götürüp analiz edirlər. Burada 95 çalışmanın, 95 tədqiqatın analizi 2 milyon insan, 43 min ürəyin işimik xəstəliyi, yəni gördüyünüz sayıları əhatə edən tədqiqatlar göstərir ki, əgər tərəvəzi 10 porsiya qaldırmaq, meyvə tərəvəzi mümkün olursa, 800 qram, bu təqribi 7-18 milyon vaxtsız ölüm halının qarşısını ala bilər və növbəti slaytda görəcəyiniz ürək damar profilindən, bax, bu göstəricilərin hamısını, hər halda tədqiqatlar özü böyük miqdara əhatə edirdi,
Baxın, mən bunu öz təcrübəmdən deyim. Lif məsələsi burada özünü doğrudur. Və sən hər gün 800 qram və burada daha rahat yadda qalsın deyənə 800 qramın 3-600 qrama qədəri tərəvəz olmalıdır. 200 qramdan artıq meyvə vermirik. 10 porsiyadan 3-ü meyvə, 7-si tərəvəz. Və burada hamını maraqlandıran, çaşdıran məqam ki, 800 qram tərəvəzi necə yemək olar, mümkündürmü? Bunu heç kim bir dəfəyə demir. Siz günü səhər, gün orta, axşam, bunun ən sadə bir tövsiyəsini verim. Nə yeyirsiz yeyin səhər, gün orta, axşam, bir təzə tərəvəz porsiyanız olsun yanınızda. Xiyar pomidordur mu, kələmlərdir mi, göyərtidir mi, turpdur mu, bilmirəm, kimə nə uyğundur, kimə nə xoşdur və bir də bu bişmiş halda da qəbuldur. Yəni siz tərəvəzi çox yeməyin daha bir sirri və yolu, tərəvəzi bişirib, pörtüb, həcmi azalacaq, amma keçərlidir, bu normativlər ödənir. Növbəti səhifə əmrəm isə son iki slaydımız qalmalıdır. Akdəniz diyeti, Aralıq dənizi diyeti kifayət qədər hallanır, ən uğurlular kimi. Sadəcə bura bir qatqım olacaq. Akdəniz diyetinə gediriksə fikir verin, yəni tarixən helə olub o Aralıq dənizi ölkələri qırmızı əti az yeyiblər. Zaten bunlar zülalı çox yemiyiblər, amma taxılları hər gün yeyiblər. Buna baxmayaraq biraz taxıl qrupu ilə ehtiyatlı olardım və gündəlik bol-bol yedikləri tərəvəzdir, zeytun yağıdır. Heyvani zülallardan yalnız gündə yediyi, bəziləridir ki, onlar gündə balıq yeyir, deyil. Balığı həftəlik yeyirlər, həftədə bir neçə dəfə, amma gündəlik yediyi protein, heyvan mənşəli bu süd turşu məhsullarıdır, pendirdir, qatıqdır və şərab içirlər. İndi şərabın da əslində mən səmimi olacağım, illər öncə şərabın belə hardasa antioksidantdır, faydasıdır deyirdim, amma son tədqiqatlar, son iki il yavaş-yavaş bunu daha tövsiyə etmirdim. Sadəcə konstatasiya olaraq, fakt olaraq Aralıq dənizi diyetanın uğurundan danışılırsa və Aralıq dənizi ölkələrində yaşayan insanların ortalama ürək damar risklərinin hər halda son illərə baxmış kifayət qədər uzun müddət daha az riskli olduğu görünürdüsə, son ildə qida dəyişikliyi o diyeti də pozur əslində. Yenə də alkoqol qəbul olunacaqsa, heç olmasa qırmızı turş, yəni şəkərsiz şərabı üstünlüyü versin. Və burada da həcm önəmlidir. Burada 1-2 bardak, bardak 70 millilitrdir onların tövsiyələrində. Yəni sən heç bir stəkan içməməlisən bir məclis zamanı. Və sonuncu slaydımız bayaq adını əslində çəkmişdim. Metabolik balans bu almanların proqramıdır. Bunun da piramidasının əsasına baxsaq, yalnız çovdar çörəyi, taxıl qrupunu bunlar qaldırıb çıxardıblar piramida. Yəni rasiondan sanki çıxardılıb, yenə də görəcəyiniz bayaq o paleo diyeti xatırlada bilən tərəvəzli, ətli yeməklər Azərbaycan mətbəxinə uyğun desək, bura hətta dolmaların hamısını aid edə bilərik. Tərəvəz dolmaları, kələm, yarpaq dolması və ya Azərbaycan mətbəxinə uyğunlaşdırsam, əcəb səndəl və ya qat-qat, lay-lay, tərəvəzli, ətli qarışıq, taxıl qrupu yoxdur. Və bu metabolik balans proqramı dünyada çox az sayılıb qida proqramlarındandır ki, onun çalışması var. Çalışmada 1000 nəfərə yaxın insan bir il boyunca iştirak edib və dəyişiklik trigliseridemiyalarda, lipid spektrində çox müsbət görünüb və kilo itimi də görünüb. Səhv etmirəmsə, mənim bugünə deyəcəyim bu qədər və yekun olaraq bütün bu sadaladığımız keyslərdə də kilonu vermək şansımız varsa, insanın BMI-ın yoxluyub, yəni 25-in üzərində daha heç piylənmə, lap 25-in üzərində 2-3 kilo versə belə, ümumi abdominal piylənmənin azalması hesabına, xronik iltihabın aşağı düşməsi hesabına, dediyimiz bütün bu keysdəki parametrlara müsbət dinamikanın olduğunu görə bilərik. Diqqətinizə görə təşəkkür edirəm. Buyurun, Üzeyir bəy. Təşəkkür edirəm mən də. İndi suallara keçəyin. Buyurun. Çox çəkdi proqramımız. Mən başdan başlayacağım. Suallar başda təbii ki salamlardır. Təşəkkürlər. Hələ ki sual görməmişim. Mən Rafiq Yusifli bir sual soruşur. Hipertrigliseridemiyada omega 3 preparatlarının effekti və hansı preparatlar və ya qida əlavələrinə istifadəsi mümkündür? Əslində düşünürəm ki, bu sualın cavabını biz verdik. Amma omega 3 dərman olaraq bugünkü rəhbər tövsiyələrdə çox keçmir. Diyet olaraq
Çok kısaca Emir Bey, istəyirsinizsə bir daha Çok bir kısaca sürətli ben triqlisərid. omega 3 yağlarını mən kapsulunu təyin etmədən belə həmin trigliseridemiyalarda günə 2 xorək qaşığı omega 3-ün ən zəngin yağı kətan toxumu yağıdır. Onun içində omega 3 çoxdur. Amma omega 3 yağları təbii qidadan alırıqsa onlar dayanıqsızdır. Bunu soyuq sıxım yağları, yəni bu yağı sıxdınız, bilin ki o etapdan yağın keyfiyyəti içir, omega 3-ü dağılır. Bugün ölkəmizdə bir sıra istehsalçılar var. Onlara sifariş edirsiniz kiçik həcmli qablarda ki, onu qaranlıqda filan çox qorumaq olmur. Bunu edə bilərsiniz. Və ya kiməsə uyğun deyilsə yağ içmək, bəli, kapsulalar edə bilər. Burada mənim də konkret tövsiyə edəcəyim yoxdur. Müxtəlif omega 3-lü. Bu zaman dozaya baxmaq lazımdır ki, 1000-dən az olmayaraq günə 2000 və ya hətta 3000 ola bilər. Və önəmli məqam, əgər qida əlavəsi alacaqsınızsa, onda omega 3-lə yanaşı EPA və DHA, orada omega 3-ün daha aktiv forması orqanizmdə çevriləcək, idealda çevrilməlidir. Eikazapentayen, EPA DHA kimi və 9-aeksayen turşularını özündə cəmləyən kapsullar olsun. İstənilənini seçə bilərsiniz, güvəndiyinizi. Açıqçası gözlədiyim tərsində bu dəfə sual azdı. Sual azdı, amma istəyirsiniz yenə də yekunlaşdıraq, sual çıxana qədər bir neçə dəqiqə gözləyəyim. Yəni burada vurğulamaq istədiyimiz şey ən əsas mənim tərəfdən, dərman müalicəsi tərəfdən statinlərin yan təsirindən çox da qorxmamaq lazımdır və düşündüyünüz qədər çox, xüsusilə də qaraciyər yan təsirləri o qədər də çox görülmür. İkincisi, bu nevrolojik defisitlərdə diqqətli olmaq lazımdır. Bu arada onu da deyim ki, bir ara hatırlayırsınızsa, mən açıqçası nevropatologlarla da bir statinlərlə əlaqədar bir seminar vermişdim. Bir zamanlar statinlərin beyin qanamasını, hemorajik insultları artırdığı ortaya çıxdı. Daspark çalışmasına görə idi. Amerikonun apardığı bir çalışma. Bu dünyanın məşhur nevropatologlarından biridir və bunu Azərbaycana gətirmişdik. Bu çalışmanı daha sonra subqrup analiz etdilər. Burada statin alan qrupda beyin qanamalarının 1% artıq olduğu, rəqəmlər tam yadımda deyil, 2,8-in 1,4-ü olması kimi bir şey yadımdadır. Amma bu çalışmanı daha sonra ətraflı analiz edildiyi zaman kontrol qrupunda, yəni digər qruplarda belə xəstələrin 25% statin alırdı. Daha sonra bu çalışmanı müxtəlif LDL-ni 50%-dən çox salan, 50%-dən az salan, 10%-dən az salan və yaxud heç salmayan qrupa böldülər və 50%-dən çox LDL salan qrupda hemorajik insultda artış olmadı. Yəni LDL-nin 40-lara düşməsi beyin qanaması ehtimalını artırmadı. Onun üçün bugün bizim bu iddia etdiyimiz yan təsirlərin bir çoxu da açıqçası görülməmişdir statinə bağlı. Miopatiyalarda belə dediyimiz kimi doz azaltılmasına və yanına ezetimib əlavə edilməsinə gedilə bilər. Statin triqliserid müalicəsində açıqçası gördüyünüz kimi hələ də üstündə durulan şey bizim ölkəmizdə olan o qrupunu olmayan qrupu çıxmaq şərti ilə praktik olaraq bizim istifadə edə biləcəyimiz statin və fibratlardır ki, bunu demək istəyirdim. Başqa sual gəlmir. 1 saat 45 dəqiqədə vaxt keçdi. Çox da yorulduğunuzu düşünürəm. Ümid edirəm, Emin bəylə yenə görüşsünlə bərabər görüşmə şansımız olacaq. Faydalı olduğunu ümid edirəm. Emin bəy, çox sağ olun gəldiyiniz üçün. Mənim fikrimi dəyişdiniz. Çox dəyişdiniz. Onun üçün çox minnətdaram. Ümid edirəm ki, hər kəsə faydası olar. Yenə görüşmək üzrə. Təşəkkürlər. Sağ olun. Sağ olun.